programın tibbi taraftarları. Midlife Klinikası. Ortoped vertebrolog Doktor Yusuf Zeynalov. Ki sen benimsen, yurdum, yuvam, meskenimsen. Anam doğma vətənimsen, ayrılar mı könül candan? Azerbaycan, Azerbaycan. Yaşasın müstəqil Azərbaycan Respublikası. Hörmətli izləyicilərimiz, sabahınız xeyirli olsun. Səhərin lizeri tezdən oyan, mən Azər bəy dəyərli həmkarım Günar Səhliyadın təqdimatında efirdədir. Sabahın xeyir Azər, sabahınız xeyir olsun dəyərli izləyicilərimiz. Sabahın xeyir olsun, doğma vətən Azərbaycan, gününüz uğurlu olsun. Həftənin sonuncu iş günündə sizləri salamlayırıq və sizlərə bol ruzu bərəkətli, çoxlu, belə deyək də, xoş xəbərli bir gün arzulayırıq. İnşallah ki, bugün də biz öz proqramımızda saat 9-dan 12-yə qədər yalnız-yalnız xoş xəbərləri sizlərin diqqətə çatdırmaq istəyəcəyik və yalnız da Müdafiə Nazirliyinin rəsmi saytına istinadən bu xəbərləri sizlərə çatdıracağıq inşallah. Azərbaycan Respublikasının himni ilə başladı proqramımıza. İnşallah irəliyən dəqiqələrdə digər vətənpərvər ifalara da mütləq və mütləq keçid alacağıq. Çünki musiqidə birbaşa olaraq insanlarda o döyüş ruhunu, döyüş əzmini daha da artırır. Və biz keçid alaq, əyləşək, xəbərlərimizə yavaş-yavaş başlayaq, görək nə kimi xəbərlərimiz var. Və hörmətli izləyicilərimiz, bunu da diqqətinizə çatdırırıq ki, elə Günların dediyi kimi, maksimal dərəcədə sosial şəbəkələrdə paylaşılan xəbərlərə çox da bir mənalı yanaşmayın. Çünki istər-istəməz dezinformasiyalı xarakterli xəbərlər də kifayət qədər paylaşıla bilər. Ona görə bacardığınız qədər yalnız və yalnız rəsmi təsdiqlənmiş xəbərləri paylaşmağınız xahiş olunur. Və tələb olunan da təbii ki, budur. Müdafiə Nazirliyinin rəsmi saytına istinadən xəbərlər paylaşılsın və ümumi şəkildə cəbhə bölgəsinə gedən hansısa bir hərbi texnika və s. axır bununla bağlı heç bir çəkiliş və yaxud da ki, bunları daha sonra sosial şəbəkədə paylaşmaq qətiyyən olmaz. Belə, proqramımız davam edir. Proqramımız davam edir. Azər, mən ilk olaraq xəbəri diqqətinizə çatdırmaq istəyirəm ki, elə ilk xəbərimiz günümüz xoş xəbərlə açılır. Çünki düşmənin zirehli texnikaları tərəfimizdən məhv edilməyə davam edir. Azərbaycan ordusunun bölmələri düşmənin zirehli texnikasını məhv etməyə hər zaman davam edir və bugün səhərdə artıq bizim xəbərlərimiz gəlib. Dünən axşam da bu mütəmadi şəkildə qeyd olunur və çox şükür ki, hələ ki xəbərlər çox yaxşıdır.
Azərbaycan Respublikası ərazilərinin min atanlardan təmizlənməsi üzrə Milli Agentliyinə Ağdam, Ağcabədi, Bərdə, Beyləqan, Füzuli, Göranboy, Tərtər rayonları və Gəncə şəhəri ərazisində mərmilərin düşməsi barədə Daxili İşlər Nazirliyinin 102 xidmətli zəng mərkəzi sisteminə 60 müraciət daxil olub. Hörmətli izləyicilərimiz və anamadan Azərtacı bildirilib ki, daxil olmuş 60 çağırış əsasında agentliyin xüsusi mobilçevi əməliyyat qrupları tərəfindən Ağdam rayonunun Əfətli, Sarıcalı kəndləri, Ergi, Quzanlı, 4 yol qəsəbələri, Ağcabədi rayonunun yuxarı, Qamətdindi, Nəxollu, daha sonra Muğanlı, Arazbazar kəndləri, Bərdə rayonunun Əmirli, Meşəçəli kəndləri və digər rayon və kəndlərdən nəzərinizə çatdırırıq ki, o cümlədən də Daxili İşlər Nazirinin əməkdaşları ilə birlikdə 51 operativ təxirəsi almaz əməliyyat çıxışı həyata keçirilib, aparılmış əməliyyat axtarış tədbirləri bir ədəd 152 mm-lik top mərmisi, 1 ədəd 122 mm-lik top mərmisi, 2 ədəd 300 mm-lik raket, 33 ədəd patron və 9 ədəd partlamamış mərmi qalıqları aşkar olunub. Həmçinin agentliyin partlayış qrupu tərəfindən 29 ədəd bombacı partlayış yolu ilə zərərsizləşdirilib. Nəzər salaq digər xəbərlərimizə də hörmətli izləyicilərimiz və baxıram xəbərləri, irəliyən dəqiqələrdə ən son xəbərləri nəzərinizə çatdıracaq, amma İnşallah bugün günün sonuna qədər elə proqramımız ərzində də olsa nə gözəlir bu xəbərlərdə biz sizlə bölüşmüş olaraq. Və nəyə qeyd eləmək istəyirəm Azər? İnşallah Azər. Və nəyə qeyd eləmək istəyirəm? Müdafiə Nazirliyinin mətbuat katibi qeyd eləyib ki, Vaqif dərgahı qeyd eləyib ki, ordumuzun əks hücum əməliyyatı başlayan gündən bugünə qədər işğaldan azad edilmiş torpaqlarımızın bir addım belə hər hansısa bir torpağımız geri qaytarılmayıb və geri çəkilməmişik. Əksinə, gündən-günə, saatdan-saata yalnız irələməkdə davam edirik ki, inşallah tez bir zamanda zəfər xəbərlərin yanı sıra Qarabağımızın qələbə xəbərini sizlərə çatdıracaq inşallah. Bəli, böyük vətən müharibəsidir və burada hər birimiz hansı statusda olmağımızdan asılı olmayaraq hər birimiz döyüşçüyük, hər birimiz Cənab Ali Baş Komandanın ətrafında toplaşmışıq və hər birimiz də hər zaman Qarabağ deyəcəyik və Qarabağa doğru da gedirik. Hər birimiz Azərbaycanlıyıq, hər birimiz Qarabağlıyıq, hansı bölgədə olmağımızdan asılı olmayaraq yaşasın Azərbaycan Respublikası və keçid alırıq. Bir vətənpərvər ifadə edirik, qayıtdıqdan sonra yenidən studiyadayıq. Olsam gözün eylərəm Səhər durub dan özünə Salam verməsəyəm Bu dağlara baxmaz olsam Gözün eylərəm Çiçək, çiçək, çəmən çəhil Ətrim ol Tanrı mənə bəxş eylədi Gözəl vətənim Yaxşısı da mənim kedim Yaman da mənimdir O atadır, o anadır Vətəndir seçilməz Çaylar daşıb sel olmasa bulaq quruyar Ayrı düşsə öz kökündən ağac quruyar Çaylar daşıb sel olmasa bulaq quruyar Ayrı düşsə öz kökündən ağac quruyar Yaxşısı da mənimkidir Yamanı da mənimdir O atadır, o anadır Vətəndir seçilməz Yaxşısı da mənimkidir
Vətən sərhəddən başlayır və Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda hər birimiz ən son damla qanımıza qədər təbii ki döyüşməyə hər birimiz hazırıq. Yaşasın Azərbaycan Respublikası, yaşasın silahlı qüvvələrimiz, Azərbaycan əskəri hər zaman sənindəyik, sənlə fəxr edirik. Yaşasın Azərbaycanımız, yaşasın Azərbaycan əskərimiz, Azərbaycan ordumuz. Biz ordumuza hədsiz dərəcədə güvənirik, hədsiz dərəcədə inanırıq və qələbənin çox yaxın müddətdə bizə gələcəyini bütün varlığımızla inanırıq həqiqətən də. Mən elə sözümü bir müəllifdən statla başlamaq istəyirəm proqramımızın qonaq bölümünün hissəsinə. Hansı ki, həmin o müəllifimiz kitabında qeyd eləyirdi ki, Azərbaycanımızın qarşısında iki problem var, Qarabağ problemi və narkomaniya problemi. Qarabağ problemi həll olunur və həmin o müəllifimiz bizim çox dəyərlimiz, həkim, psixoterapevt, narkologumuz Asif doktor Kəngəli. Xoş gəlmişsiniz. Mən nəyi soruşmaq istəyirəm Asif doktor? Sağ olun. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. İlk öncə bunu qeyd edeyim. Ümumiyyətlə, Azərbaycanımızda Qarabağ problemi və narkomaniya problemi. Siz bunu iki, belə deyək, eyni tərəziyə qoyurdunuz. Qarabağ problemimiz həll olunur çox şükür ki, yaxın müddətdə artıq tamamilə həll olmuş vəziyyətdə olacaq. Bəs narkomaniyada vəziyyət necədir? Narkomaniyada belə bir şey yoxdur. Son vaxtlar Azərbaycanla elə verilişdən qabaq danışdım ki, mən 20 ildir narkolog işləyirəm, bu işin içindəyəm. Son bir həftə 10 gün ərzində qadınların müraciəti artdı, mən botsuz sözsüz yandırır adamı. Təsəvvürləyin ki, üç gözəl ailə təsəvvürləyin, gözəl, ziyalı ailə, övladı, qız uşağı narkomandır. Gəlindir, ailəsi var, uşağı var, ali təhsili var, amma bu yoldadır. Görürsən, niyə? Nədir səbəb, doktor, bunların? Səbəb həmişə olduğu sözü bir də təşkilat etməyə məcbur olaram ki, doktor, biz uşağı ərşəyin böyütdük. Ərşəyin böyütmək, onu psixopat eləmək, psixopatiya formalaşır, bu elmi tərəfdən sübut olunub. Xəstənin özü də dili ilə deyir ki, mən nənəm saxlayıb, nənəm belə öyrədib, ya atam, ya anam. Kimsə ona söz deməyin, o mənim uşağımdır, nə etsə olar. Belə olmaz, belə tərbiyə etmək olmaz. Bu uşaqların, belə uşaqların 90%-i sonradan narkomafiyanın qarmağına keçib və narkomana çevrilir. Çünki onlar lider olmaq istəyirlər, ehtisaza gəlmək istəyirlər, nəsə qeyri-adi bir şey etmək istəyirlər. Bu da nədir? Narkomaniyadır, hansı ki onlar üçün maraqlı gəlir güya. Və bir də ikinci bir illüziya var bunlarda, belə adamlarda. İdmançılar da var, musikistlər də var, mənə müraciət edənlərin içində. Güman edirlər ki, elə bilək həmişə indiki vəziyyətdə qalacaqlar. Gücülü mü? Mən bir iş dəfə edərəm, əgər görsən pisti bunu tərk edərəm. Amma sən demə, narkotik maddələr, xüsusilə kimyəvi qatışıqlar ki, onun tərkibində var. Onlar elə bir iki dəfə etməyə kifayət edir ki, onlar da asıllıq başlasın. Doktor, İkinci mühim cəhət nədir, Ömür bəy? Bizim uşaqları biz lazımı qədər istədiyimiz şəkildə marifləndirə bilməməyimizdir. Onlar narkotikin, siqaretin, spirtli içkilərin nə olduğunu, hətta energetik içkilərin onlara necə bir problem gətirən bilmirlər. Bunu deməliyik, bunu çatdırmalıyıq, xüsusilə harada, məktəblərdə. Doktor, siz dəfələrlə qeyd eləmişsiniz, biz dəfələrlə sizdən istər radioda, televiziyada, digər verilişlərimizdə də məlumatlandırma, marifləndirmə missiyasını öz üzərimizə götürmüşük və təbii ki, sizin sayənizdə hər zaman xalqımızı marifləndiririk. Məlumatlandırırıq ki, istər tütün, istər alkoqalizm, istər narkomaniya bacardığımız qədər hər birindən uzaq durmalıyıq. Çünki nəticə itibarilə öz səhhətimizi məhv edirik. Səhhətimizi məhv elədiyimiz təqdirdə ailəmizi incitmiş oluruq və ailəmizi də yaralanmış oluruq. Ona görə nəyin əməliyi bacardığımız qədər daha iradəli, daha dözümlü olmalıyıq. Əgər bu dəqiqə köşklərdə, siqaret köşklərində ədədlə satılan siqaret varsa, biz o siqaretin qarşısını deyə bilmərik ki, insanlar siqaret çəkməsin. Nə qədər desə bilə, əgər ədədlə bir ədədi 10 qəpiyə, 20 qəpiyə, 30 qəpiyə satılırsa, o cümlədən narkomaniya məsələsinə toxunanda da isə bu da çox kifayət qədər ən böyük vacib məsələdir. Çünki bəlkə də sizin dediyiniz kimi, müəyyən bir az bir doza ilə, az bir qramla başlamaqla daha sonra bunun fəsadları get-gedə artmağa başlayır. Və tədris məsələsinə toxundunuz, doktor. Mən istəyirəm ki, bu haqda biraz geniş detallı danışasınız. Çünki sizin yazdığınız kitabların hamısını günlərdə oxuyub, mən də oxumuşam.
Çox istəyərdim ki, ümumiyyətlə sizin kitablarınız tədris olunsun. Azərbaycan tədris planına aid kitablardır hər biri. Yəni, məsələn, biz sizlə, siz təksiniz. Amma Azərbaycan xalqı 10 milyondur. Yəni bizlər çoxuq da. Yəni siz təksiz. Siz belə deyək, tək formada necə o qədər maarifləndirmə işini eləyə bilərsiniz? Yəni kitab yazmısınız, çox gözəl illərinizə həsr eləmisiniz. Yəni məsələn biz bilirik ki, artıq görün bir aydan çoxdur ki, biz sizə müraciət edirik ki, doktor gələ bilərsinizmi bu maarifləndirmə işlərini, təbliğat işlərini görməyə? Sizin yəni o pasientlərinizdən vaxtınız olmur. Çox təəssüf ki, pasientlər kifayət qədər çoxdur. Çox təəssüf. Həqiqətən get-gedə də artmır. Elə ki biz sanki bunun qarşısını almağa çalışırıq, onlar daha da çoxalırlar. Yəni bunu elə sizin sözünüzə görə hər zaman siz bunu deyirsiniz ki, hər bir şey həyatda sadədən mürəkkəbə doğru gedir. Yəni o insanlar durduq yerə narkoman olmadılar ki, onlar məktəbdə başladılar o siqareti, siqaretin ardınca nəşə, nəşənin ardınca o mərhələləri siz daha gözəl mərhələli şəkildə deyə bilərsiniz sözsüz ki, və mənim təklifim hər zaman bu olub, indi də bu dəqiqə budur və hər zaman da olacaq ki, sizin həmin o sadaladığımız kitablar, hansı ki, tütün çəkmək üçün ayrıca bir kitabınız var, eləcə də alkoqolizm üçün başqa bir kitab var və narkomaniya ailəvi qırğın silahı. Həmin o kitabların hər üçü, mən hər zaman hər bir yerə demişəm ki, mütləq şəkildə tədris planına salınmalıdır. Çünki dediyim kimi, siz bir-bir bütün məktəblər, siz çünki çox məktəblərdə iştirak eləmişsiniz, çox məktəblərdə bu təbliğat, təşviqat işlərini görmüşsünüz. Amma nə qədər bir insan bunu bacara bilər axı? Yəni, kitabınız bu işi bacarmalıdır artıq. Onu təşkilə siz demirsiniz, elə Ulandar Heydər Əliyevin sərəncamında da o deyilirdi Bəli. Ki, orta məktəblərdə siz sadaladığınız tütün çəkməklə bağlı, alkoqolizm və narkomaniya ilə bağlı dərs keçilsin, dərs. Orada inşalar yazılsın, orada müzakirə predmetinə çevrilsin. Məni də yazmağa 48 yaşında nə vadar etdi, həmən sərəncam. Bəli. Amma mən təəccüb edirəm, qəribəmə gəlir ki, nə üçün təhsil nazirliyi heç maraqlanmaqsan bunu. Özə xəbərləri var, ən azından Mavin, naziri demirəm, naziri təzə gəlib, amma Mavin məni şəxsən tanıyır, kitabla tanışdı və özü deyib ki, mən sənə dəvət edirəm. Bəs Azərbaycan hansı günündə biz kömək eləyəcəyik? Nə ilə kömək eləyə bilərik? Əlbəttə ki, maarifləndirici materialla. Bəli, maarifləndirmə çox böyük bir şeydir. Bilirsiniz, moddan salmaq lazımdır. Narkomaniya, alkoqolizm, siqaret çəkmə moddadır. Bir kişilik nümunəsi kimi çevrilib. Sanki bunu çevirənlər var, bunu edənlər var. Bu moddan salmaq, mən bir dəfə obrazı işlətdim ki, narkomaniya, narkotik maddənin əsrarəngi köynəyini cırmaq lazımdır. Necə cıra bilər? Onu gözdən salmaq, onu doğrudan da insana necə bərlə gətirdiyini həqiqətən göstərmək lazımdır. Necə göstərə bilərsən? Uşaqlar dəfələrlə getmirəm, siz dediniz məktəblərə. Nə edirlər onlar? Bəla piyesini və ya zəhrimar piyesini uşaqlar özləri tamaşa qoyurlar. Deyirəm ki, bax, bu uşaqlar ki, teatr oynadılar, rejissor, hamısı uşaqlardır. Bəli. Nə də müəllimdir, müəllim rejissor. Bəli. Qoy bilər zəif oynasınlar, vacib deyil aktör kimi oynasınlar, amma onlar maarifləndi özləri. O uşaqlar ki, onun sinif yoldaşları idi, gəlirlər ağızdan ayırıb baxırlar, heyrətlə baxırlar, onlar maarifləndilər. Biz onları etdik, həmin məktəbdə, həmin sinifdə. Bax, bunu bütün Azərbaycan yaymaq lazımdır, elə etmək lazım ki, hamının malı olsun. Mən bir nəfə demişəm, bir də təşkilər deyirəm. Siz dediniz ki, o kitabların müəllifi var, amma sahibi varmı? Bəs sahib kim olacaq? Təhsil Nazirliyinin tədris proqramında oturmalıdır o. Özəyin deyirəm, mənim yazdığım kimi, Askəngərin əsəri kimi deyil, Ulu Öndərin sərəncamının müddəalarına xidmət edən əsər olduğuna görə Cənab Prezidentin verdiyi 5-li proqram var. O proqram maarifləndi hissəsinin müddəalarını açdığına görə ki, orada göstərilir ki, bu cür təbliğat getməlidir, film göstərilməlidir, tamaşa göstərilməlidir. Bəs o tamaşa yoxdur axı, film yoxdur, mənim əsərim olmasa. Bəs bu varsa, nə üçün biz öz uşaqlarımızı maarifləndirməyək? Məsələn, bu Qarabağ müharibəsində bizdən də şəhidlər olur. Əlbəttə, torpaq olduqlar. Amma gəlin görək, müqayisə etsək, narkomafiyadan məhv olanlarla heç müqayisəyə gəlmir, heç tərəzi qoymaq mümkün deyil. Əgər o qədər bizdən narkoman varsa, onların ölənlər, xəstələnənlər, evə, ailəyə, cəmiyyətə və polis dövlətə vurduqları ziyanı fikirləşəndə tərəzə qoyanda heç cür uyğun gəlmir və görürük ki, biz nələr və nələr itiririk. Ona görə mütləq və mütləq biz yenə də maarifləndirməliyik, yenə də izləyicilərimiz, hörmətli izləyicilərimiz diqqətinizə çatdırırıq ki, övladlarınızı qormaq, dəyərli valideynlər, övladlarınızı qormaq təbii ki, sizin öz əlinizdədir. Ola bilər ki, hansısa bir övladınızın ətrafı ola bilər, bu ətrafında sizin nəsə qani edib, nəsə qani elənməyə bilər, hansısa bir problemlə qarşılaşa bilər.
o ətrafın formalaşmağı da kifayət qədər mühüm rol oynayır. Qonağımız Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, psixiatr, narkoloq Asif Kəngərlidir. Biz reklamlara keçdik. Reklamların qayıtdıqdan sonra söhbətimizi davam edəcəyik. Proqramın tibbi tərəfdaşları Midlife Klinikası Ortoped Vertibroloq Doktor Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir. Bir daha nəzərinizə çatdırır ki, qonağımız Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, psixiatr, narkoloq Asif Kəngərlidir. Bir daha xoş gəlmişsiniz Asif doktor. Sağ olun, təşəkkür. Biz bugün narkomaniya mövzusunu müzakirə edirik. Geniş detallı şəkildə dəfələrlə müzakirə eləmişik və düşünürük ki, bugünkü günümüzdə də bu yenə də aktualdır və nəticə itibarilə bu problemi aradan qaldırmaq lazımdır. Sözsüz, hər problemi, ümumiyyətlə, dərd varsa çarəsi də var sözsüz. Siz hər zaman bunu vurğuluyursunuz. Amma bayaq çox düzgün vurğuladınız, doğru vurğuladınız ki, ümumiyyətlə, uşaqlarımızın tərbiyəsi bizim öz əlimizdədir. Uşaqlarımızın gələcəyi bilavasitə bizim öz əlimizdədir. Düzdür, hər birimizin körpəsi var, hər birimiz istəyir ki, bizim uşağımızın hər bir şey olsun. Harda ən yaxşısı var onun üçün olsun. Amma sizin sözünüzə qüvvət, yəni bunun bir belə deyək. Uşağım əzizdir, tərbiyəsindən də. Eynən, o misal. Bəli. Yəni məsələn mən nə qədər insana nə eşitmişəm asistə tutub deyim, ardından siz gətirin o deyəcəyim mövzunu. Deyir ki, oğlan uşağının valideynidir. Oğlanın var 25, 26, 30 yaşlarında. Oğlan belə əhli keyf oğlandı. Anası deyir ki, ailəli də ailəsindən maraqlanmır, heç bir məsuliyyətdən yaxın dayanmır, məsuliyyətsiz falan. Anası deyir ki, mən onu bilsiz belə yatağına gətirib yeməyini vermişəm. Onu mənzilə atmağa yəni göndərməmişəm. Mən konkret belə qalıram ki, bu nə danışır da belə. Yəni onlar gətirib çıxardır, düzdürmü narkomaniyaya? Birbaşa olaraq. Elə söhbət ondan gedir. Mən sizə bu ayaqlarda dedim, başdan nəvəm olmuşdu, bir yaşı vardı. Gördüm ki, o çox çığırır, bağırır və istəyir ki, bu deyən olsun. Çağırdım, dedim ki, uşaq artıq ərköyün olmağa başlayıb, ərköyün olsa sababın dostu olmayacaq, ikinci xasiyyətində elə cizgilər olacaq ki, bu la sənətkar da olsa eqayəsi imkan verməyəcək ki, bu deyək ki, rəssamdır, musiqiçidir, ya həkimdir, ya məlumədirsə, bunu tam şəkildə yerinə yetirə bilsin, onu da yerinə yetirə bilmirlər. Çünki eqayəsi imkan vermir. Əlbəttə. İraq, sabahsın gedər, böyüyənin sonra başı yola düşə bilər. Elbette. Biz 4 il, 5 il vuruşduq uşağın üstündə. İndi müəlliməsi nə deyir? Birinci sinifə gedir, müəlliməsi deyir ki, mən bu uşağa söz tapa bilmirəm, çünki tərbiyəlidir, hər şeyi yerinə yetirəndir, punktual uşaqdır hətta. Yəni, uşağı yetişdirmək lazımdır. Eynim. Uşağı, 20 yaşında uşağı bağışlayın, çimizdirəsən, yeməyi sizləyən kimi yatağını gətirəsən, ayıqqabısını siləsən, verəsən. Bu nə deməkdir? Deyir doktor, bunun hər şeyi var, bu niyə, nə üçün belə edir? Ev almışam, maşın almışam, ailəsi var, uşağı var, işi var. Bu niyə bu belə edir? Deyirəm, axı sən böyük səhvə yol vermişsən, əzizim, böyük səhvə yol vermişsən, uşağı yetişdirməmişsən, mübariz keyfiyyətləri yoxdur, bunu ələbaxın böyütmüşsən, mamma uşağı kimi böyütmüşsən, indi bu bir bağızlarına dağ yox, təpə çıxan kimi dayanır. Tamamilə razı. İndi bu xəstə olanda, axı buna mübariz keyfiyyətlər lazımdır, mən həmişə deyirəm ki, kitabda da var, həyat mübarizədir, biz mübarizə aparmalıyıq. Narkomaniyadan, alkoholizmdən qurtulmaq üçün də mübarizə aparmaq lazımdır. Bu elə-belə əmələ gəlmir. Təkcə həkimin rolu, həkimin dərmanları ilə işbaş bitmir axı. Orada kitabı yenə o qrafa cızılıb ki, 100%-in 20%-ini müalicə edir, 20%-ini ailə edir xəstə üçün, qalan 50-60% kimi verir xəstənin özü. Əgər 50-60% etmişsə, nəticə olmayacaq. Elə güman etməyin ki, aparacağım ən yaxşı həkim yanına, o hər şeyi siləcək, stonusundan tozu silən kimin. Təzədən sizə ürək istəyən şəkildə xəstəni verəcək. Hər səhərdə bu belədir. Doktor, elementar, məsələn, kök insan gedir dietoloqun yanına, məsələn deyirəm də, indi köbut misal çəkirəm, buna müqayisə olmayacaq dərəcədə bir şeydir, bilirəm. Kök insan gedir dietoloqun yanına ki, mən pul verəm, sən mənə arxıdır. Elə şey olur, yəni sən o dietoloqun dediklərini əməl eləməlisən, ona dedikləri kimi eləməlisən ki, onun istədiyi nəticələri deyiləsən. Yəni, narkotik maddədən istifadə edən insan belə, gəlsin müraciət etsin narkoloqun yanına ki, belə deyək, köbut səslənsə belə, yəni mən sizin yanınıza müraciət etmişəm, siz mənə sağaldın. Elə şey olmur axı, insanın özündən asılıdır bu çox şey. Özəm, məsələn, bizim yanımıza adətən nə vaxt müraciət edirlər? O vaxt ki, məsələn, deyək ki, soruşuram, neçə yaşım var? Deyək ki, 24-25 yaşı. Bəli. Nə vaxt siqaret çəkmək? Birinci sualım oradan başlayır. Nə vaxt siqaret çəkməyə başladın? Doktor, 14-15 yaşından. Demək ki, 10 illik stajı var. Nə vaxt çəkdin? Həmin vaxt ya 1 il ondan sonra. Vay, vay, vay. 15, 16, 17 yaşında nəşə çəkməyə başlayır. Düzdür, davamını çəkməsə də hərdən bir çəkməklə başlayır. Sonra universitet oxuyur, ya da oxumursa işə gedir, ya əsgəriyə gedir. Elə səfər əsgəriyyətə gedib, nəşəyə düşüb, tək-tək hallarda elə də olur. Amma çoxu orta məktəbdən başlayır. Bunu heç kim dana bilməz, heç kim deyə bilməz, təcrübə edə bilməz ki, yox, ey nə danışsın, orta məktəbdə bu aydan arı sudan durdu, elə olmurlar.
bir növrəsi nədən başlayır? Orta məktəblərdən, 10-cu, 11-ci siniflərdən. Bir iki dəfə siqaret çəkir, nəşə çəkir, sonra davam etdirir. Bayaq dediyiniz kimi özlərini dırnaqarası dostu təsdiqləməyə çalışırlar ki, mən kişiyəm, mən siqaret çəkməliyəm. Bəli. Ondan sonra da axı bunlar özlərini təsdiq edirlər ki, mən kişiyəm. Sinifdə də çox qəribədir ki, sinifdə mən elə deyiblər, mən maraqlanıram. Sinifdə siqaret çəkənə hətta qızlar da müsbət yanaşırlar. Anası deyir ki, kişidir, siqaret çəkir, burada bir şey yoxdur ki. Doktor, bu yanaşmanın ümumiyyətlə köklü dəyişmək lazımdır. Çünki o, istər tütün, istər alkoqol, istərsə də ki, buna yanaşı olaraq narkomaniya bunların heç biri, yəni konkret olaraq kişilik bir önəmli kişilik göstəricisi deyil. Yəni maksimal dərəcədə gərək hər kəs buna özü diqqət eləsin. Mən ətraf tərbiyə məsələsinə gəlin biraz detallı şəkildə toxunaq istəyərdim ilk olaraq bu. Tərbiyə dediyimiz əslində valideynin göstərişi deyil ki, bunu belə elə, bunu elə elə. Tərbiyə valideynin birbaşa özündən göstərdiyidir ki, bax, mən misal üçün bunu bilmirəm. Şəxsi nümunə. Bax, bu şəxsi nümunə nə şəkildə olmalıdır? Məsələn, siqaret çəkən ata uşağına deyə bilməz ki, siqaret çəkmə. Necə desin? Ay, sağ ol. Məsələn, yəni, uşaq həqiqətən də ilk doğulduğu gündən təqlid eləyir də. Yəni, atasının, anasını təqlid eləyir. Əgər qız isə anasını təqlid eləyir, oğlan isə atasını təqlid eləyir və yaxud da ki, qarışıq formada. Mən, məsələn, siqaret çəkən olmamışam. Mən axı evdə onu passiv siqaret çəkən kimi yetişdirmədim uşağımı. Bəli. Sonra el olub ki, mən sizə tam etiraf edirəm, hərdən bir içməyim var idi əvvəllər, cavan vaxtı. Bir dəfə oğlum mənim qarşımda oturmuşdu, toydu, sözüncə bir 100 gram içmək istəyərdim. Oğluma baxdım, məclisə baxdım, özümə baxdım. Dedim, yox, əgər mən bunu içsəm, oğlum düşünə bilər ki, yəqin bu yaxşı şeydir ki, atam içir. Gəldi, adıq, nə içmişsən? Demiyor, mən içmək istəmirəm. Bir yüz, yox, içmirəm. Tamahımı saxladım, içmədim, ümumiyyətlə içən deyiləm. İldə bir iki dəvişdə içərdim, indi 15-20 ildə ümumiyyətlə içmirəm. Uşaq 10-12 yaşındaydı onda. Mən onu içsəydim, ola bilərdi, pis nümunə ola bilərdim öz övladıma. Bəli. Demək, mənim 50-100 gram içməyim, 200 gram içməyim, mənə nəşə verirsə, uşağımı elə tərbiyələndirirəm axı. Bəs mən necə onu edə bilərəm, necə qıya bilərəm ki, uşağım elə olsun. Hər kəs özündən başlamalıdır. Evlər var, getmişəm, oğlun arkamandır, atası da alkoqolikdir. Yoldaş deyir ki, yəni uşağın anası, deyir, doktor, baba, ərim 20 illi içir, başa sağıram, siqaret çəkir, içki də içir. Bunun oğlunun arkamın olması təbiidir də. Deyirəm, misal çəkirəm və deyirəm, dəstək ver oğluva. Sən siqareti tərcih et, içkini tərcih et, oğlundan oxud tərcihsin. Asanlıqdan tərcih edə bilər. Axı sən siqareti çəkirsən, mən də gəlirəm deyirəm ki, qardaş, sən siqareti çəkə bilməzsən. Çünki narkotiki tərcih edəndən sonra arası dayandı, 3 aydan sonra biz təşkil müalicə edirik xəstəni. Sən siqareti tərcih etməlisin, çünki o ailəmlə əlaqən bir dəfə kəsilməlidir. Yoxsa ki, mən hərdən bir pivə içim, hərdən bir nəşə çəkim, otdur, doktor, burada nə olacaq? Belə düşüncənə yaşasa və yaxud da energetik silə işsə, mən qətiyyən razı olmuram, onun xəstə müalicədə götürməm onu, çünki qeyri-ciddi adam kimin mənası olmur, nəticəsi olmur. Burada ya gələk heç nə olmasın ki, bu çıxa bilsin. Burada evdəkində, Azərbaycan deyən kimin evdəkində böyük rol var. Mən bunu belə çəkirəm, çəkmək istəyirəmsə, valideyn elə çəkmək istəyir, hamısı düz elə deyil. Amma kim ki onu edirsə, başa düşməlidir ki, işi pozur. Uşağının taleyini qırır, dağıdır, məhv edir. Taleyini məhv edir. Ona görə də orada bir cümlə də var. Siqaret çəkən, içki içən, narkotik qəbul edən bir adamdır, bir cür adamdır. Onu etmən tamamilə başqa adamdır. Onun geyimi də başqadır, narkotik eləməyənin. Yeməyi də başqadır, dostlar da başqadır. Oturduğu, durduğu mühitdə dostlar da başqadır. Dünya görüşü, həyat tərzi tam başqadır, işi də başqadır. Demək istəyirəm ki, bu elə-belə məsələ deyil ki, bunu çəkir deyindi çəkmir, ya çəkmir deyindi çəkir, belə deyil. Bunun həyatını dəyişdirə bilən maddədir. Onca deyirik ki, bəs o insan mariflənərsə, onlardan uzaq durarsa, onun həyatı dəyişə bilər. Bəli, narkotik maddə insandan nələri alır? Siz deyin ki, nələri almır? Sağlam adamıdır. Can salın əlinə alır, ikinci pulu parası vardır, işi vardır, gücü vardır, puldan paradan məhrim edir, borca salır. Ailəsi. Üçüncü, adı ləkələnir axı. Gecə tez bu bilinəcək, Azərbaycan bilinəcək, bilinməyəcək. Təbii bilinəcək. Bu mütləq bilinəcək və həyat reputasiyası. Kim oru olsun, kimin övladı oru olsun, bu adı ləkəndir və o damğa ilə narkomandır, alkoqolikdir damğasından gəzməyə məcbur olur. Dördüncü,
bu dünyanın nimetinə məhrim olur. Mən adını belə qoyuram. Bəli. Nədir? İşindən narkoman işləyə bilər, işləyə bilməz. Alkohol işləyə bilməz. İşdən atılır bayra. İşindən məhrim oldu, ailəsi dağılır. Ailəsi məhrim oldu, uşağından məhrim oldu. Dostlarına məhrim oldu, qohumlarına məhrim oldu. Siz görmüşsünüz ki, narkoman gedə toyda adam balası otura, cəmaatla yeyə içə ya oynaya. Yox, ondan sonra maraqlı deyil. Bir də o dünyadan məhrim eləyir. Orada bir cümlə var ki, Allah onun yolundan çıxanları, onun buyurduğu yoldan çıxanları öz zənnəti qəbul edərmi? Qəbul etməz. Demək, görün nələrdən və nələrdən insanı məhrüm edir həmin bu narkotik maddəni qəbul etmək. Ona görə də buna bir də düşünmək lazımdır, fikirləşmək lazımdır ki, ay, görəsəm onu qəbul etməliyim, yoxsa qəbul etməməliyim. Özə yenə təşrir edirəm ki, indi mənə indi baxanlara təşrir edirəm ki, eksperiment eləmək, gözləmək ki, mən bir iki dəfə bunu qəbul edim, sonra tərk edərəm. Amma siz düşünməlisiniz, biz kursda olanda eşitdik bunu ki, narkomafiya elə maddələr bazara təqdim etmək istəyir ki, hətta bir dəfə də qəbul etmək asılıq yaratsın və o adam ondan əl çəkə bilməsin. Ona görə də eksperiment eləmək, sınamaq, yoxlamaq lazım deyil, sadəcə ondan qorxmaq və uzaq durmaq lazımdır. Ona görə nə demək lazımdır? Buradan bir mesaj göndərmək lazımdır ki, hörmətli valideynlər, dəyərli valideynlər, övladlarınızı nə olur da olsun maksimal dərəcədə qoruyun və səhərsi günü narkomafiyanın qurbanına çevrilməsin. Bəli. Və ətraf mühitin formalaşmağında bir uşaqdır deyək, uşağın ətraf mühitinin formalaşmağında istər məktəb vaxtı, istər məhəllə yoldaşları və s. axır bunlar da kifayət qədər mühüm rol oynayır. Valideyn nəzarəti nə şəkildə olmalıdır? Məsələn, atasız uşaqlar var nə qədər? Onların hər birimi o yola getməlidirlər? Məsələn, mən nə demək istəyirəm? Məsələn, atasız uşaqda, məsələn, deyək ki, oğlan uşağına daha çox ata nəzarət edirdi. Yəni, hər birimiz yəni, bunu illər əvvəldən bilirik. Yəni, oğlan uşağısa buna daha... Çünki anaların hər birində o kişi xarakteri yoxdur. O idarə etmə qabiliyyəti yoxdur. Anaların əksəriyyəti xanım xatın, belə, yəni, hər birimizin gözündə o cür formalaşır ki, kişidirsə, əgər kişi buna nəzarət eləməlidir. Yəni, atasız övladların hər birimi o yola gedməlidir? Yoxsa necə eləmək olur? Qətiyyən. Atası övladdır, kasıb uşağı, ailənin uşağıdır, o gedir işləyir, qazanır. Heç ətrafında nə qədər narkomanlıqda görürsən, çox yəni, insan özündən mi asılıdır, anadan mı asılıdır? Ailədən asılıdır və uşağın özündən asılıdır. Bəs görürsən ki, ailədə iki oğlandır, biri narkomanlıqda, o birisi namaz qılır. Demək, burada ailədən asılı olduğu qədər uşağın özündən belə bir ifadə var el arasında, hal əhli. Adamlar hal əhlidir. Yəni ki, bir hallanım, bir baxım, bir ona bir ehtisaza gəlmək istəyənlər var. Ona görə də yaxşı olmazmı ki, siz o ehtisazı, o tamah dişinizi çəkəsiniz, ehtisaza gəlmək istəməyəsiniz. Çünki onu necə bir uçurum, necə bir bataqlıq gözləyir, biz onları dedik sizə. Eynən. Hal əhli olmaq istəyirsə kimsə, şeir yazsın, mahnı yazsın, olsun hal əhli, misal üçün. Özə yavaş-yavaş başlayır, bayaq siz Cünahan dediniz. Sadədə mürəkkəm. Məsələn, sigaret çəkir, evdə bilsələr də üstünə qədər vurmurlar, anası gizlədir, atasına demir. Yaxud deyir, atası fikir vermir, ya da özü sigaret çəkir, hiss eləyə bilmir ki, oğlu sigaret çəkməyib, nəzarət etmir, nə qədər pul verib, pulara xərclənib, kənara gedib, nəyib, o da maraqlanmırsa. Uşaq özünün sərbəstlik qazanır və arxayın olur ki, bunu heç kim güdmür, heç kim yoxlamır. Razıyam. Mən gedərəm, edərəm və bunu da gizlədərəm. Hətta heyrətə gəlirlər. Mən sual verirəm ki, bayaq dediyim kimi, nə vaxtdan sigaret çəkməyə başlamışsan, anası dönüb baxır uşağına, sən 12 yaşında, 14 yaşında sigaret çəkirdin. Görsünüz, heç xəbəri yoxdur. Xüsusilə qız uşağı hələ. Bax, gəlin sigaret məsələsində, doktor, qaydında bir balıcı yeri ayıraq, çünki hər şey bəlkə də sigaretdən başlayır. Təbii ki. Reklamlara keçdə vaxt, qayıtdıqdan sonra mütləq və mütləq bu haqda danışacaq. Hörmətli valideynlər, dəyərli izləyicilərimiz, proqramımız davam edir. Dünya Xalqları Yaşadar Birliyinin üzvü, psixiatr narkoloq Asif Kəngərli qonağımızdır. Proqramın tibbi tərəfdaşları Midlife Klinikası Ortoped Vertibroloq Dr. Yusif Zeynalov. Bəli, hörmətli izləyicilərimiz, proqramımızın tərəfdaşları var və tərəfdaşlarından danışmaq istəyirik. Midlife Klinikasından danışırıq. Hörmətli izləyicilərimiz, Midlife Klinikasının rəhbəri cərrah endoskopist gastroenteroloq doktor Şamxal Mürsəlovdur və siz də Midlife Klinikasına üz tuta bilərsiniz, çünki Midlife Klinikası düzgün diaqnostikanın ünvanıdır və nəzərinizə çatdırmaq istəyirik ki, Midlife Klinika sağlam həyat tarzı ilə təbii ki, gastroenteroloq, endokrinoloq, nevropatoloq, dermatoloq, kardioloq, ginekoloq, pediatr, həkim personalı da daim xidmətinizdədir. Ən son yeniliklər və müasir avadanlıqlar, dəqiq müayinə və müalicə üsulları tətbiq edən Midlife Klinika yüksək ixtisaslı həkimiyyəti ilə sizi sağlamlıq missiyasına qovuşmağınıza təbii ki, birbaşa olaraq dəstək olur.
Bakı şəhəri Bakıxanov qəsəbəsi Səməd bəy Mehmandarov küçəsi 8 ünvanında yerləşir və 012 425 1199 və 055 070 752 1199 Medlife Klinikasının əlaqə nömrəsidir. Medlife Klinikasının rəhbəri cərrah endoskopist gastroenteroloq doktor Şamxan Mürsəlov da bizim dəyərli dostumuz da ailə həkimimiz də buradan da ona salamlarımızı göndəririk. O da hal-hazırda Cəbhə bölgəsindədir, səhv edəmirəmsə. Və inşallah tezliklə qayıtmağını da gözləyirik bütün əskərlərimizin, bütün zabitlərimizin, bütün torpaqlarımızın hər birini təbii ki düşmən tapdağından azad edəcəyik və hər birimiz elə dəyərli həkimimiz Asif Kəngəri ilə bərabər bu verilişi, tezdən olan verilişini Şuşada təbii ki işğal olunmuş torpaqlarımızı azad etdikdən sonra məsələ orada yayınlayacağıq. Buyurun. Həyat bizə verilən ən gözəl nemətdir. Yaşamaq, mübarizə aparmaq deməkdir. Məqsədlər qoymaq, bu məqsədlərə çatmaq üçün çalışmaq, bəzən qalib gəlmək, bəzən məqlub olmaqdır. İnsanlara faydalı olmaq, vətənin, millətin üçün çalışmaq, milli və mənəvi dəyərlərə sahib olmaq, övladların üçün təmiz ad saxlamaqdır. Xəstəliyin sizi yaşamaqdan məhrum etməsinə imkan verməyin. Vaxtında müayinə olunun ki, həyatınız sağlam keçsin. Medlife, düzgün diaqnostikanın ünvanı. Proqramımız qaldığı yerdən davam edir. Səhərin lideri, tezdən oyan proqramı sizlərin qarşısındadır. Və mən qeyd eləmək istəyirəm ki, bugün bizim qonağımız Dünya Xalqları Yazıçılar Birliyinin üzvü, psixiatr-narkoloq Asif Doktor Kəngərlidir ki, doktorumuza sualımıza yönləndirməzdən öncə mən bir rəsmi xəbəri sizlərin diqqətə çatdırmaq istəyirəm ki, dünən axşam radələrinin xəbərləri təxmini. Dövlət rəsmimiz olan Hikmət Hacıyev çıxışında qeyd edib ki, 30 illik ekoloji terror Azərbaycanın Suqovşan kəndinin işğalından sonra tam olaraq sona çatıb, yəni azad edilməsindən sonra sona çatıb və qeyd eləmək istəyirəm ki, hal-hazırda Tərtər çayı bol su ilə axır. Ermənistan bu çayda su axınını daim dayandırırdı. Çay vasitəsilə Tərtər, Goranboy və Yevlax bölgələri su ilə tam təmin ediləcəkdir. Şükür. Doktor, sizin... Günahım, bir qohumlarımız bir tərəfi Tərtərdəndir. Yaşlı qadındır. Deyək ki, doktor, yay vaxtı əkinimiz hamısı yanırdı, su buraxmırdılar. İndi şükürlər bu ildən daha gözəl olacaq. İnşallah. Elə bu su qovuşan kəndinin işğalından sonra. Çünki gözəl xəbər oldu. Onlar həmişə kəsirdilər qarşısını və çox şükür ki, artıq hər şey Tərtər çayı bol su ilə axır. Mən sizin bir vətəndaş mövqeyinizi almaq istəyirəm, Asif doktor. Sözsüz ki, bu zəfər xəbərləri sizə çox qürurlandırır. Yəni siz o 90-cı illəri yaşamış insan kimi necə xatırlayırsınız o illəri? O vaxt ki, pərakəndəlik, oraşı ikitirəlik indi yoxdur. Nə qədər gözəl və düzgün harmoniya var Azərbaycan hərəkətində. Prezident öz yerindədir, ordu öz müzəffər yürüşünü davam elətdirir və iş birliyi var, söz birliyi var. Görürsünüz, dünənlər mənim ürəyim nə qədər açıldı ki, bir bazı başını qaldıran kimin bizimkilər dəqiq olaraq yerini tapdılar, dəqiq, ideal şəkildə. Mən hətta heyrətə gəldim ki, tank kolonunu, maşın kolonunu necə gözəl şəkildə məhv elədilər. Biz, məsələn, neçə illər belə olub da, Dağlıq Qarabağ olmadığına görə, o gözəl dilbər əlimizdə olmadığına görə, biz Azərbaycanın başqa rayonlarına getmişik və ya da xaricdə getmişik. Bən. İndi nə planlaşdırıram? Hər kəs şuraya. Kaş, bu yay bəlkə olmasa da, amma gələn yay başqa yerə niyə gedək ki? Özümüz gözəl yerimiz var. Niyə getməyək ki? Turist kimi gedəyərək, xeyrimizi özümüzə verək, öz uşaqlarımızı, nə bilək, öz torpaqlarımızı görsün. Mən şəxsən Şuşanı görməmişəm, amma görənlər deyək ki, qonşumuz Şuşalıdır. Oranın havası kimi hava mən heç yerə görməmişəm. Necə biz o havanı udmayaq? Necə o gözəl dilbər göşələrimizi gəzməyək, dolanmayaq? Və orada bizim nəfəsimiz olsun. Murdarlanmış millətin nəfəsi olmasın. Ona görə də mən də öz payıma çox sevinirəm. Elə dedim ki, planlaşdırırıq ki, yollar açılsın, bu işlər qutarsın, yollar açılsın, gedək öz vətənimizə, öz torpağımıza. Biz hər zaman qeyd edirik ki, ümumiyyətlə, hər birimiz öz sahəmizdə peşəkar olmalıyıq, hər birimiz öz sahəmizdə vətənə, millətə xeyirli olmalıyıq. Həqiqətən də bizim bu dəqiqə ön cəbhəmizdə hərbiçilərimiz, onlarla çiyin-çiyinə hərbi tip fakültəsinin və yaxud da digər cərrahlarımız, həkimlərimiz çalışırlar ki, bütün ürəklərimiz onlarla birlikdədir. Mən qadın olaraq, bir xanım olaraq özüm də səfərbərlikdən, yəni onlayn şəkildə qeydiyyatdan keçmişəm və mən özüm də hər zaman hazıram səfərbər olmaya, amma həmin o əmrə qədər də hal-hazırda buradakı missiyalarımız var ki, buradakı öhdəliklərimizi layiq ikinci yerini yetirməliyik və mən sizi artıq çox uzun illərdir tanıram, Asif doktor.
Yəni çox əminliklə də deyə bilərəm ki, siz həqiqətən bu işdə Azərbaycanda kifayət qədər çox böyük işlər görmüsünüz. Azərbaycanımız üçün hədsiz dərəcə çox böyük işlər görmüsünüz həqiqətən. Və inşallah ki bu Azərbaycanımız üçün gördüyünüz işlər qısa müddət ərzində sizə belə qəşəng bir mükafat olaraq geri dönüş eləyəcək. Mən buna tam olaraq əminəm və bunun üçün əlimdən gələn hər bir səyi göstərməyə hazıram və çalışıram deyim. Mən nəyə toxunmaq istəyirəm? Ümumiyyətlə yazdığınız kitablar, çəkdiyiniz Azərbaycanda ilk və yeganə hələ ki narkomaniya ilə bağlı filminiz, onun çox gözəl böyük formada qala gecəsini biz təşkil edirik 2018-ci ildə səhv eləmirəmsə. Ümumiyyətlə belə deyək də yorulursunuzmu heç işlərinizdən və yaxud da? Bu sualı Azərbaycanda bir daha mənə verdi. İnsan gələk gözəl işlər görməkdən, xeyirxah işlər görməkdən yorulmasın. Bu insanı cavanlaşdırır, ilhama gətirir. Necə ola bilər ki, sən millət və xalqı və Allah və xidmət edəsən, dövlətin apardığı siyasətə kömək edəsən və deyəsən ki, mən yorulmuşam. Niyə? Niyə yorulasan ki? Mən hələ canımda cavab. Dünənləri neçə saatlarla gözüm qaralana qədər oturdum tərcümənin üzərində. Azərbaycan türkçəsindən rus dilinə tərcümə olunub, amma o yüksək səviyyədə deyil, tütün çəkmənin üzərində. Bedanı qurtarmışdıq, onu vermişəm artıq başqa bir adam baxır, tək özüm deyil. Deyir, bir baş əqillidir, iki baş ondan da əqillidir. Qoy baxsınlar, tənqidçi onu tənqid etmədən, siz bilirsiniz, mən həmişə hər şeyin ən gözəlini istəyirəm. Bilirəm. İndi bu həftənin dördüncü günü mən bütün tərcümə işləri bitirməliyəm. Kitablar gedir Avropaya. Əgər istəyirsə, mən sizə deyim. Artıq Türkiyədə var kitablarınız, onu 100% bilirəm. Var, Türkiyədə çünki var. Çünki sizin Instagram adresinizdə nə qədər ki, elə Türkiyədən olan insanlar yazılır. Oğlum bir yaxınlarda zəng elədi mənə ki, ata, sən bizdən xəbərçisi deyirsən, kitablar satdırırsan, zarafat eləyir məndən. Sən demə qoyublar Amazona. Amazonda kitablar türk dilində olan, İstanbulda çap olunan, orada satışdadır. İndi mənim qarnımın dərdi nədir? Azərbaycan türkçəsinə və öz millətimizə birinci ilk olaraq öz millətimizə gözəl səviyyədə və çox həm atalar sözləri, zərif məsələlər, deyimlər, ifadələr, arxaik sözlər olmaq şərti ilə tək narkomaniya, alkoholizm olmasın. Həm də dil gözəl olsun, ondan oxuyub bizim millət həm də öz dilini öyrənə bilsin. Və mənim qarşımda bir neçə problem varsa, ki mən bunu dedim və bilirsiniz də, vələr üzərində nə qədər işlədim. Nə qədər mənim vaxtımı aldı, 156 səhifəlik kitabda hər səhifədə orta hesabına 3 dənə vəyi çıxardanda 156-da 450-500 vəyi çıxartmaq lazım idi. Onu mən çıxartdım və mətn dəyişməsin, bəlkə belə də gözəlləşsin. Onun görə mənim vaxtım çox gedir. Adlar üzərində işlədim, onlara da baş çatdırmışam. Demək istəyirəm, 4-cü gün getməlidir rus dilində, ya rus, ya ingilisində olmalı. İngilisində mən bilmədiyimə görə onu iddia edə bilmirəm, amma rus dilini az çox bildiyimə görə rus dilindəki getməli Avropaya, daha çox Almaniya gedir. Orada onu yaradıblar. Oradan da adlayacaq bütün dünya. İnşallah. Belə deyiblər mənə. İndi görək, inşallah olsa, Azərbaycan adına, Azərbaycan kitabı adına maraqlı bir şey olmalıdır. İnşallah gözəl olacaq və mən bu arada xəbərlərimizə nəzər salmaq istəyirəm, hörmətli izləyicilərimiz. Gecə ərzində bütün cəbhə boyu gərgin döyüşlər Azərbaycan ordusunun üstünlüyü ilə davam edib. Nəzərinizə çatdırmaq istəyirəm ki, oktyabrın 8-i günün ikinci yarısından başlayaraq, 9-u səhərədək və gecə ərzində bütün cəbhə boyu gərgin döyüşlər davam edib. Azərbaycan ordusunun bölmələri mühüm istiqamətlərdə düşmənə atəş zərbələri indirərək onun hərəkət fəaliyyətini tam məhdudlaşdırıb və aktivliyin qarşısı qətiyyətlə alıb. Görülən tədbirlər nəticəsində düşmən qoşunları arasında idarə etmə və qarşılıqlı əlaqə etib bölmələr arasında nizamsızlıq yaranıb. Şəxsiyyətin intizamı pozulub, döyüş mövqelərinin tərk edilməsi kütləvi hal alıb düşmən tərəfdə təbii ki. Dünən həyata keçirilən hərbi əməliyyatlar zamanı Azərbaycan ordusunun atəş zərbəsi nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının qərargah binası dağıdılıb. Bununla yanaşı olaraq, nəticədə binada olan 10-cu dağıtıcı diviziyanın qərargah rəisi Polkovnik Samvel Qriqoryan ağır yaralanıb, alayın artilleriya rəisi Polkovnik Leytinant Arman Dermeyan və xeyli sayda hərbi qulluqçu məhv edilib. Azərbaycan ordusunun Xankəndi şəhərinə endirdiyi atəş zərbələrindən ağır itkilərə məruz qalan Ermənistan Silahlı Qüvvələrinin burada yerləşən hərbi hissələrinin şəxsiyyəti təxliyə edilir. Xankəndində yerləşən hərbi hissələrinin birinin sığınacağına endirilən artilleriya atəşi nəticəsində xeyli sayda hərbi qulluqçu məhv edilib və yaralanıb. Dünən gün ərzində və ötən gecə ümumilikdə düşmənin 13 ədəd T-72 tankı, 2 ədəd PDM-I, 4 ədəd BM-21 qrad yayılma atəşi reaktiv sistemi, 2 ədəd 2S-3 aksiya özü yeriyən artilleriya qurğusu, 3 ədəd D-30 haubitsa topu,
2 ədəd radar sistemi və xeyli sayda avtomobil texnikası dəqiq ateşlə məhv edilib və sıradan çıxarılıb. Cəbhənin istiqamətlərindən birində həyata keçirilən əməliyyat nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 49-cu tank briqadasına məxsus 6 ədəd T-72 tankı tam işləyə vəziyyətdə ələ keçirilib. Yaşasın Azərbaycan ordusu, Azərbaycan əskəri, sənlə fəxr edirik, qürurumuzsan. Çox şükür, tək ki, həmişə belə bol-bol xəbərlərimiz, zəfər xəbərlərimiz gəlməkdə davam eləsin. Həqiqətən, hər birimiz çox fəxir duyuruq. Bu da təxminən bir 10 dəqiqə öncə artıq Müdafiə Nazirliyinin paylaşdığı bir xəbər idi. Rəsmi xəbər idi. Darmadağın eləyiblər, maşallah. Bəli, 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 belə də olacaq. Mən səhər düzünə qasa gələndə radioda eşitdim bu xəbərləri, amma ki, bizim həmkarlarımız tam detallı demədilər. Yəni, dedilər ki, ona yaxın, amma sən maşallah Azər bütün hamısını dəqiq şəkildə Müdafiə Nazirinin rəsmi saytına istinadən paylaşılmış xəbərlərdir. Çox şükür, doktor, çox şükür. Bəli. Azərbaycan ordusu darmadağın eləməkdə davam edir. Düşmənimizi həqiqətən də sözün, prezidentimizin sözünə qoyur, iti qovan kimi qovuruq. Ancaq tərifləmək, ancaq sevinmək, ancaq şad olmaq olar. Vətən sərhəddən başlayır çünki. Vətən sərhəddən başlayır, Asif doktor, və hər birimiz də bu vətənin keşiyində mütləq və mütləq dayanmalıyıq və düşmən tapdağından olan bütün torpaqlarımızı azad etməyincə bu döyüş bitməyəcək. Sadəcə, Cənab Prezident də qeyd elədi ki, çıxsınlar, getsinlər, çıxın, gedin, biz də öz torpaqlarımıza normal şəkildə keçid alaq. Bir də deyim, onlar Cənab Prezident deyən kimi, biz Naxçıvanlıyam, mən də həm də Naxçıvan üçün mən narahat oluram. İndi də dönüb Naxçıvan tərəfə baxa bilməyəcəklər, o cəsarətin sahibi ola bilməyəcəklər. Bir az arxayınladıq biz Naxçıvan cəmaatı da ki, Naxçıvana göz bir dənə mərmi atılmayıb. Bilirlər ki, atılsa nə ilə nəticələnər. Ona görə də təbrik edirəm hamını, təşəkkür edirəm. O tərəfə baxdılar, yerli dibli yoxa çıxarlar. Qaldığımız yerdən davam edirik söhbətimizə. Hörmətli izləyicilərimiz, bir daha nəzərinizə çatdırırıq. Dünya Xalqları Yazıçılar Birliyinin üzvü psixiatr narkoloq Asif Kəngərli bugün bizim qonağımızdır və mövzumuz kifayət qədər genişdir. Kifayət qədər geniş və aktuallığını hər zaman qoruyub saxlayan mövzudur və çox təəssüflər olsun ki, biz bunun qarşısını almağa çalışdığımız kimi onlar sanki get-gedə artmaqda davam edir. Mən nəyə toxunmaq istəyirəm? Ümumiyyətlə bilirəm ki, bu mövzularla bağlı hədsiz dərəcə çox müraciətlər var və mən izləyicilərin dilindən sizə soruşuram. Müalicə necə aparılır, doktor? Yəni, hər hansısa bir insan bu problemi əziyyət çəkir və sağalmaq istəyir. Özü, insan bir özü istəməlidir, düzdürmü? O müalicə mərhələlərindən danışır. Bizə müraciət edən əksəriyyəti belədir. Özü bir neçə dəfə dayanır, cəhd edir ki, qutarsın. Görür, qutara bilmir, çünki xroniki resiv verən xəstəlikdir. Ola bilər, tanış həkimə müraciət etsin, görür ki, nəticəsi olmaz. Çünki o sistem qoşmanla işini bitirmiş bilir. Artıq heç nə edə bilmir. Nəhayət gəlirsin narkoloqa. Nisbətən yüngül xəstələr kabinetə gəlirlər, ağırlarsa stasionara getməlidirlər. Yüngül xəstələr biz harada müalicə edirik? Kabinetdə anonim narkoloji müalicə məsləhət kabineti adlanan kabinetdə. Bəli, Şirin Mirzəyev küçəsi 108-də yerləşir, Qara Qarayev metrosunun düz yerə. Xəstə gəlib getməklə kiminsə müşahidəti ilə özü tək gəlib gedə bilməz. Kimisə müşahidin, atasının, anasının, həyat yoldaşının müşahidinə gəlib gedir və müalicə kursu alır. Biz intensiv terapiya edirik. 6 gün intensiv narkoman üçün, alkoqolik üçün 5 gün bəs edir. O fiziki hastalıqdan çıxır bu müddət ərzində. Yəni 6 günə narkoman, illərin narkomanı 6 günə həmin o fiziki hastalıqdan çıxa bilirmi? Fiziki hastalıqdan test çıxmaq olur. O fiziki hastalıq nədir? Bədən ağrılarıdır, yuxu pozunudur, iştah pozunudur, depressiyadır. Bunlardan əsasən çıxır, mən tamamilə demədim çıxır. Bəl, bəl. Yox, xəstə aylarla yata bilməyən xəstə yatır, ağrıdan ölür xəstə, lomka deyirlər, sınma sözünün mənası. Mənası sınma sözü, o artıq kənara çəkir, sızıltı şəklində ağrılar olur. Hansı ki, onları xəstə dəfələrlə görür, onun üçün o heç nədir. İştah olur, yiyə bilməyən xəstə, səhər-səhər əlüzün yiyə bilməyən, çörək yiyə bilməyən xəstə, səhər gün ərzində 4-5 dəfə, 6 dəfə çörək yeyir. 6 gün ərzində 3 kilo, 4 kilo, 5 kilo kilo alır. Görürsən ki, xəstənin sifəti açılır, insan kimi gözəlləşən, tərs kimi hamısı göyçə uşaqlardırlar, tərs kimin. Bir dənə mən hər zarafatını deyirəm ki, mənim üçün burnunuzdan hələ mən rast gəlmədim. Hamısı doğrudan elə seçmə gözəl göyçə uşaqlardırlar ki, onlar adam doğrudan heyf gəlir, ürək ağrı işi, bu burda nə işi var, o qardaş ağa, bu burda nə işi var, bu gözəl ailənin, övladın burda nə işi var, gəlib düşüb. Ona görə də bir daha qulağınızda valideynlər sırğı eləsinlər, uşaqların ərköyünü böyütməsinlər ki, gəlib o əzabı ağrını yaşamasınlar. Deməli, müalicə gəlir isə xəstənin arzusuna asılı olaraq ya xəstə kabinetdə müalicə olunur, gəlib getməklə, ambulator deyirik bizə. Bəli, bəli. Və ya xəstə öz evində müalicə olunur. Necə müalicə olunur? Yenə həkim, tibb vasitəsi gəlir evə, dərmanlar gətirdi, bir nəfər nəzarətçi olmaq şərti ilə
çıx elə olsa daha yaxşıdır. Çünki bu xəstədir, bu terapevtik xəstəlik, bu ağır beyin xəstəliyidir, psix xəstəlikdir. Ona görə də həkimin olması, dərman olması tamamilə hər şeyi belə əhatə edə bilmir. Ona görə də bir nəfər nəzarətçi olmalıdır ki, xəstə tərəfdən. Nəzarətçi olur və biz də dərmanlar qoyuruq, iğnələr qoyuruq evə ki, ağırsa bunu elə, yata bilməsə bunu elə, narahat olsa bunu elə. Və biz hər gün gəlib gedirik və xəstəni hər gün yuyub təmizləməklə 6-cı gün test qoyuruq. Ekspert test metodu ilə yoxluq ki, bu təmizdir, təmiz deyil. Əgər xəstənin məqsədi varsa, qarşıya məqsəd qoyubsa ki, mən bu işdən qurtarıram, valideyni aldatmaq, dozdan aşağı salmaq, həbsdən yaxa qurtarmaq üçün eləyirsə, o təzdən gedir ora, həmin yola. Yox, əgər həqiqətən məqsədi varsa ki, bu qurtarışdan yaşamaq istəyirsə, ailəsi ayrılıb gedib ya ayrılmaq üzrədirsə, ailəsini, övladını əziz tutursa, narkotikə qurban vermək istəmirsə, onda bəli, çox yaxşı gedir, rəvan gedir, hamar olur onun yolu. 6 gündən sonra biz dərmanına qoyuruq evə, bir 10 günlük bəli. Ki, bunun axı depressiyası var, əsəbləri, yuxusu, birdən belə dərman kəsib, kəsilmə sindrom deyir, o olmaz. 10 günlükdə dərman veririk, beyin üçün dərman lazımdır, onun preparat daxilə qəbul üçün var ki, o beyni rahat bıraxır, beyindəki həzz mərkəzini blokirx eləyir və insanın həzz almaq istəyi azalır, xəstə kömək eləyir. O dərmanlardan sonra xəstə hara getməlidir? Getməlidir rehabilitasiya mərkəzində və ya psixoloqun yanına. Rehabilitasiya mərkəzində psixoloqda var, hər bir şey var. Növbəti mərhələsi. Növbəti mərhələ, hamısını biz işin yarısını görürük. Əlbəttə. Psixiatrdan isə rehabilitasiya mərkəzində və həmin dərmanın köməyi ilə, psixoloqun köməyi ilə çıxır və əgər məqsədi varsa 2 illik marafon gözləyir onu. Hər 3 aydan bir müalicə, preparat içilməsi və ya həmin naltrekson adlı dərman qəbul edilməsi. Yəni azından doktor illərdir bundan əziyyət çəkməkdən və yaxud da ki tez bir zamanda peridoz deyirlər də ona artı dərəcədən ölməkdən daha yaxşıdır da 2 il ərzində gedib gəlmək. Elə də çox çətin olmur. Kim məqsədi varsa elə də böyük əziyyət çəkmirlər. İlk 3 ay çətin keçirsə də ondan sonra xəstə az qala normal vəziyyətdə olur. Ona görə də 3 aydan sonra siqaretə tərcih edirsə, onun səmimi olduğunu, məqsədli olduğunu göstərən əlamətdir. Siqaretə tərcih edir və o ailəmdən bir dəfəlik qutarır. Mən də tavşırıram ki, energetikçilər olmaz, nə işə olmaz, pivə, araq çaxırsan, nik deyil, ən azı 5 il qəti qadağanı qəbul etmək, qəbul edərsənsə qızıqlanıb, drazit deyirlər, qızıqlanıb təzdən o maddəni istəyəcəksən. Ona görə də əgər həqiqətən yaşamaq istəyirsən, bundan qutarmalısın. Əgər bunu əməl edirsən, niyə düzəlməsin? Bizdə məsələn, faiz çox yüksəkdir, dünyada 2% isə əgər, bizdə 60% xəstə 10 nəfər müalicə ediriksə, 6 nəfəri əziyyət çəkə-çəkə o problemləri həll edə də tək bizim köməyimiz nə deyil. Məqsəd qoyubsa, mübarizə aparırsa, 6 nəfər düzəlir, 4 nəfər düzəlmir. Müalicədən, ümumiyyətlə müalicəyə qərar vermiş insanın, hər hansı patientin, çünki mən artıq dediyim kimi illərdir sizin yanınızdayım və bir növ sizin sağ əliniz kimi, mən bilirəm ki, bu problemdən... Sağ ol, təşəkkür edirəm ki, əziyyətsiz də çəkdir, o yazılara cavab verirsə, görürsə ki, o ailəm necə bir ailəmdir. Eynən, çox təəssüf ki, artıq bunu həqiqətən tam çılpaqlığına mən görürəm ki, vəziyyət nə yerdə də hal-hazırda gənclərimiz arasından və mən bilirəm ki, ümumiyyətlə müalicə olmaq qərarını verən insanlar qarşısında iki problem qalır ki, fikirləşirlər ki, adım dəftər kitaba düşər, kimsə bilər ki, mən narkomanam. Daha sonra fikirləşirlər ki, həmin o ağrı daha da çox şiddətlənər, ağrım olar, birdən müalicə müddətində mən ağrıyaram. Yəni, həmin o fikirdə olan insanlar üçün nələri qeyd eləmək istəyirsiniz? Profesional üçün danışdınız, həqiqətən də müalicə gələn xəstə inanmır. İnanmır ki, ağrımaz. Amma lap 2 qram, 3 qram, 4 qram bir gündə kokos qəbul edən, gerayin qəbul edən də biz dərmanların ona uyğun dozan, adekvat dozan yığan kimi xəstəni götürür. Xəstəni yatıştırır, ağrını götürür. Xəstə 2-3 gün yatır, xəbər olmur. Abses sindrom deyir. O sindromlar ki var, onun xəstəni narahat edəcəkdir. Onu çox vaxt yuxuda keçirir. Xəstə o vaxt ayılır ki, artıq çətin dövr keçib, nisbətən asanı qalıb. Burada da biraz mübarizə aparanda, yenidir, məqsədli oranda hər şeyin ayrılımı olur. Demək istəyirəm ki, bu müalicə işi insanın istəyi, arzusu, məqsədi varsa o qədər də çətin keçmir. Bir az çətinliklər varsa da onu adlayıb keçmək olur. Konfuziv meyil gəlir beyninə, gedin bir dənə eləyim, görürsən, gizlədirlər müalicədə başlayanda, gizlədirlər ki, doktor nə olsun ki deyir, bəlkə ağrıdım, bəzi narkotikmədən gizlədirlər hamamda, bağışlanan tuvalətdə ya haradasa. Amma müalicə müddəşi lazım olmur. Onu götürüb, kim səmimisə deyir, doktor, gizlətmişdim, atıram. Deyirəm, at kanalizasiya geçsin, onu gözün oradan çəkilsin, olmasın bu. Belə də, demək istəyirəm ki,
bizim müalicəmiz effektli müalicədir. Xəstə də razı olur. Və heç bir sənə tələb olunmur. Heç bir sənə tələb olunmur. Mənə dünən bir zəng gəlib ki, doktor nə götürək? Dedim, heç nə lazım deyil. Bəli. Heç bir şəxsiyyət təsdiq edəsən lazım deyil də bizə. Çünki Ulu Öndər Heydər Əliyin verdiyi sərəncamda belə göstərilirdi ki, xəstə 5-ci maddə belədir ki, xəstə istəyinə asılı olaraq, xəstəyinə asılı olaraq o evdə anonim müalicə oluna bilər. Bu onun hüququdur. Biz onun hüququnu təmin edirik. Vəssalam. Ona görə valideynlər sizə müraciət elədikləri təqdirdə övladları ilə bağlı olaraq və ya da birbaşa kim ki narkotik asıllığı var. Onlar yəni hansı bir şəxsi məlumatlarının harası yayılacağını qətiyyən narahat olmasınlar. Çünki elə bir şey yoxdur. Çünki mərkəz anonim qalır. Bəli, mərkəz anonim narkotik mərkəzdir. Elə olub ki, məsələn, məhkəmiyyət düşüb, polisə düşüb, xəstə. Oradan müraciət eləyib ki, bunun adı familiyamızı biz atamı götürmürük. Nə familiyası var, nə atasının adı var, nə ünvanı var, heç nə yoxdur. Yalnız adını soruşa bilərik, adını. Adını da kodlaşdırırıq. Məsələn, mənim adım Asifsə, Asif kodlaşdırırıq. Bu il neçənci ildir? 2020-ci il. 020, neçənci adamın 197-dir. 197, 0197, 020. Kodlaşdırırıq, bir adını yazın. Və sənə, bunun dövlət dərəsinə gələk rəsmi sənət verəsən. Aday olmalıdır, familiyası, atasının adı. Bunlar bizə sadəcə yoxdur. Heç bir jurnalda da yoxdur. Kodlaşdırılmış şəkildə olur. Onun yerində çəkinmək lazım deyil. Bəhanə etmək lazım deyil əslində. Kim müalicə olmaq istəyirsə, buyurub gələ bilər. İnşallah. Proqramımız davam edir, hörmətli izləyicilərimiz. Bir neçə saniyədən sonra bir vətənpərvər bir klipə keçid alacağıq, izləyəcəyik gözəl bir mahnı. Amma bu arada elə az əvvəl verdiyim xəbərdən müəyyən bir hissəni bir daha nəzərinizə çatdırmaq istəyirəm. Çünki böyük bir xəbər idi, az əvvəl səsləndirdiyim. Azərbaycan ordusunun Xankəndi şəhərinə endirdiyi atəş zərbələrində ağır itkilərə məruz qalan Ermənistan silahlı qüvvələrinin burada yerləşən hərbi hissələrinin şəxsi heyəti təxliyə edilir. Bu barədə trendə təbii ki, Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, Xankəndində yerləşən hərbi hissələrin birinin sığınacağına endirilən artilleri atəş nəticəsində xeyli sayda hərbi qulluqçu məhv edilib və yaralanıb. Zəfər bizimlədir, qələbə bizimlədir və ədalət də bizimlə bərabərdir və dünya bu BMT qətnamələri və s. axır təbii ki, 30 ərzində danışıqlar öz nəticəsini vermədi, amma Azərbaycan artıq bu böyük vətən müharibəsini belə bu şəkildə qeyd edə bilərik. Artıq döyüşlərin 12-ci, 13-cü günündə biz öz uğurlarımızı qazanmağa başlamışıq və qazanırıq və bunu davam edirik. Əlbəttə, buyurun. Yaxşı ki, heç o qətnaməyə görə masada bu söz həll olunmadı. Döyüş meydanında, ən gözəli yeri biz sübut etdik ki, bizə deyirlər ki, yazmışlar, mənə çox toxunurdu ki, Azərlər qorxaqdır, orduları elədir, orduları belədir, onda müharibə aparmayacaqlar. Kör, gör. Buyur, bəs deyirdim, biz qorxaq. Ona görə cənab prezident deyirdi ki, gəl təkbətək çıxaq. O da çox, hamı ürəyindən tikan çıxatdı, o undurulmaz söhbət oldu, undurulmaz çıxış oldu. Ermənilər unuda bilməyəcəklər, çünki onlara dağ bastı o sözləri ilə. Bəli. Həqiqətən də hal-hazırda bütün dünya Azərbaycanımızın yanında möhkəm dayanıb və sənə deyim ki, Azərsən, yəqin ki, onu gördün sosial şəbəkələrdə mənim diqqətimə yayınmadı. Bir dünya brendləri var ki, Chanel, Hermes və yaxud da digər Gucci brendləri, düzdür, onlar artıq brendlə onların adı reklam sayılmaz. Ona görə mənatlarını böyük təxminən çəkirəm. Onlar belə rənglərində Azərbaycan bayraqlarını dalaqlandırmış. Sən bir mən fikir verdin, yoxsa? Yox, onlar rastlaşmamışam. Onun reklam fəsiləsi sənə göstərəcəm mütləq. Hal-hazırda bütün dünya. Subliminal da olsa, belə qəti şəkildə də olsa, bütün dünya Azərbaycan həqiqətlərini görür və Qarabağın Azərbaycan torpaqlarının olduğuna adları qədər bələddirlər, əmindirlər. Çünki biz tarixlə danışırıq, çünki biz argumentlərə əsaslanaraq danışırıq və hər birimiz Ali Başkan komandanımızın ətrafında, cənab İlham Əliyevin ətrafında, eyni zamanda şanlı torpağımızın, şanlı bayrağımızın altında bir yumruq tək birləşmişik və yalnız qələbəyə doğru irəliyirik. Çünki hal-hazırda Azərbaycanımız o qədər elementar əzmkar ruhdayıq. Həqiqətən, elementar mən nəyə deyim sizə, Asif doktor? Siz özünüzə yəqin ki, görürsünüz, istər sosial şəbəkədə, düz internet bu dəqiqə məhdudlaşmış vəziyyətdədir, amma bəzi nüanslarda biz girib daxil olub baxa bilirik. Hal-hazırda Azərbaycanımız o qədər ruh yüksəkliyi var insanlarda. Biz millət olaraq yenidən öz isimizə doğuluruq kimi. Biz özümüzü yenidən tanıyırıq. Bəli, əslində biz kimiyik? Biz belə idik. Özümüzə qayıdırıq. Amma özümüzə inanımız yox. Daha da möhkəmlənmişik sanki. Əlbəttə, birliyə bax. Qabaqda belə şey görmək olardı mı ki? Yox. Sən yolda bizim əsgərlərimiz gedir,
Əskərlərimizdə nə qədər nəyi var, matahı, meyvəsi olan meyvə, pomidorun, xiyarını, çörəyini, duzunu qoyurlar ki, gəlsin aparsınlar. Heç ehtiyac var ki, yoxdur. Ama yoxdur, təbii ki, yoxdur. İnanın ki, yoxdur. O, bir hadisə, lətfə var, deyir ki, bir alov olur, şey, yangın olur, sərsə gətirib bir damcı, orası damcı, deyir ona nə olur, deyir, mən öz niyyətimi, öz məhəbbətimi bildirirəm. Bəli. Amma bir çöp gətirənsə, o onun nifrətini bildirir. Bizim millətin birliyi, bu müharibə bizi birləşdirdi, bu müharibə bizi yeşdirilədi, bizi təzədən özümüzü özümüzə tanıtdı və məhəbbətimizi artırdı bir-birimizə. Bir-birimizə, tamamilə razıyam. Bizim ordumuzun heç vaxt heç nəyə ehtiyacı olmayıb, istər geyim baxımından, istər qida baxımından, istər forma, heç vaxt heç nəyə ehtiyacımız olmayıb. Çox şükür ki, bizim dövlətimiz onların bütün tələbatlarını çox layiqincə qarşılamaq potensialındadır və hal-hazırda çox gözəl qarşılayır. Amma Azərbaycanımızın arxa cəbhəsində istər iş qadınları, istər iş bəyləri, eləcə də məsələn Rusiyada yaşayan azərbaycanlıların inadlarına görə Müdafiə Nazirliyinin bir ehtiyat fondu yaradıldı. Yəni insanların istəklərini adlarına görə bu fond yaradıldı. Və bir həftə yaradılmağına baxmayaraq, bir həftə ərzində artıq 1 milyon manata qədər pul yığılıb orada. Yəni, inanın ki, adi tələbələr belə, adi insanlar belə, biz özümüz belə, media nümayəndələri, hərə 100 manat qoyan kim, 1 manat qoyan bəli. Kim, hətta Rus iş adamı var. Bizdə proses var. Dünən bizim mərkəzin bəli. Muavini mənzən gələdi. Heç qoymam, axırı çatsın. Dedim ki, mən oradayam. Mən də televizorda çıxan kimi düz maşını sürürəm ora. Gəlib ödəniş eləyəm ki, biz də nəsə edək də. Allah hər birimizin bəli. Ürəyinə görə versin bəli. Və mən düşünürəm ki, biz 10 milyon xalqıq. 10 milyon xalqın hərəmiz lap 1 manatdan da qoysaq, bəli. Nə qədər? Düzdür, Azərbaycanımız ona ehtiyacı yoxdur, dövlətimiz ona ehtiyacı. Amma istənilən halda biz... Niyyətimizi bildirək, sevgimizi bildirək. Yəni bu cür, belə deyək, ruh yüksəliklə, bu cür yumruq tək birləşməklə, nəinki Ermənistan, heç kəs bizim qarşımızda dayana bilməsə həqiqətən. Və tez bir zamanda biz inşallah istədiklərimizi əldə edəcəyik və Qarabağımıza yenidən qayıdacaq inşallah. Öz torpaqlarımıza yenidən qayıdacaq. Vətənpərvər musiqimizə, çünki bu dönəmlərdə həqiqətən Azər, sən də təsdiqləyərsən ki, bu dönəmlərdə vətənpərvər ruhumuz, musiqilərimiz çox böyük əhəmiyyət kəsb edir. İzləyək, daha sonra yenidən studiyamızdayıq. Duysun dünya haqdan gələn səsimizi, itirmişik neçə vətən övladını, obamızı, elimizi, düşmən vurdu beşiyində mürgülüyən körpəmizi, laylay deyən anamızı, neçə ahıl qocamızı, ey Türk oğlu, qalx ayağa! Ey Türk oğlu, oradan səni səsləyən var. Sözünü. Gel sözünü.
Çağlar, vatan deyip sine dağlar. Bizi sesler cıdır düzü, gen dereler, sıra dağlar. Gemli gemli nəğme diyen buz bulaklar. O han kızına atavan da, segah üstte koca han da, tenha kalan Qarabağ sesler bizi. Ey Türk oğlu, kalk ayağa, kalk ayağa. Vətənpərvər bir klip izlədik, hörmətli izləyicilərimiz. Qarabağın hər bir rayonunda, şəhərində, kəndində Azərbaycan bayrağı dalğalanacaq. Və proqramımız qaldığı yerdən davam edir. Qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilərimiz, qonağımız Dünya Xalqları Yaşlar Birliyinin üzvü, psixiatr-narkoloqumuz və çox dəyərli həkimimiz Asif doktor Kəngərli idi. Mən nəyə toxunmaq istəyirəm Asif doktor? Ümumiyyətlə, biz bu saat yarım ərzində bir çox detallara toxunduq. Sər uşaqların doğru düzgün yetişdirilməsi olsun, narkomaniyanın hansı hallarda şübhələnə bilərik, bu müalicə metodikası necədir? Yəni hər bir şeydən ətraflı danışdıq. Çox sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz. Bilirəm ki, bu dəqiqə siz anonim kabinetə qayıdacaqsınız və orada hədsiz dərəcədə insanlar sizi gözləmiş olacaq və xalqın sizə həqiqətən çox ehtiyacı var, amma bizim də sizə ehtiyacımız var. Arada da olsa gəlin proqramımıza. Mən gələrəm inşallah. İnşallah. Mən nəyə toxunmaq istəyirəm? Son olaraq izləyicilərimizə nə kimi tövsiyələriniz var? Bə, siqaret barədə danışdı. Siqaret çəkmək narkotik maddə yolunda atılmış ilk addım kimi baxmaq lazımdır. İkinci, spirtli içkilər. Pivə içirlər, çox içirlər. Hesab edirlər ki, pivədir burada nə var ki? Yaxud da çaxır, araq, konyak kimi spirtli içkilərin növləri içirlər. Düşünürlər ki, bu kişi içər. Amma bu narkotik maddə olduğunu unudurlar. Mən isə mütəxəssis kimi deyirəm ki, spirtli içkilər narkotik maddələrdir. Bir də çox içilən şeylərdən biri nədir? Energetikçilər. Qardaşım, energetikçilərin tərkibində aspargam turşusu var, hansı ki asıllıq verir, əsəfləri pozur. Mənim müraciətim xəstələrin içərisindən var elə xəstə ki, 15 dənə, 20 dənə banka birdən-birə doktor. Bir gündə. Vay. Və deyirsən, nə qədər içə bilir? Deyir, içə bilir, içməyəndə çox əsəflərim çorlanır, asıllıq yaradır ondan. Başa içmək lazımdır. Energetikçilər olmaz, spirtli içkilər olmaz. Pivə də yenə olmaz. Niyə görə? Pivə ürəyin düşmənidir. Araqdan çox pivə ürəyin düşmənidir. Əgər bilmirlərsə, mən deyirəm, bilsinlər. Ürəkdə infarkt yaradan araq deyil, pivədir. Araqdan qabaq pivədir, belə deyərdim. Ona görə də uşaqlarımızı o maddələrdən uzaq tutmağa çalışmalıyıq. Bizim sağlam yaşamağımızdan gözəli yoxdur. 6-cı pərdə nədir? Epigraf. Ən gözəl həyat sağlam həyatdır. Düzdür, haqlısınız. Və sağlam həyata, məsələ, Asif doktorla birlikdə qədəm qoymaq üçün təklif edirik ki, elə bir zəng qədər yaxınlıq sizə 050-303-44-45 nömrəni əlaqə saxlayın. Elə efirdən çıxan kimi doktorun telefonu aktiv olacaq və telefonda çox sual verməyin. Birbaşa olaraq yaxınlaşın anonim müalicə məsləhət kabinetinə və birbaşa olaraq doktorun qəbuluna gəlin. Çox sual olun. Onu da yenə qeyd edəyim. Buyurun, buyurun, əlbəttə. Cəmaatın çoxu istəyir ki, hər şey telefonda öyrənsin. Bəli, mən onu deyirəm. Telefonla məsləhət verilmir. Telefonla sən nəyi öyrənə bilirsən? Sənin problemin var. Uşaq xəstədir, ya uşağın özünü götürüb gətməlisən həkimin yanına. Mən onu soruşum, anamnez toplayım, görürüm nəyi var, nəyi yox, yola yaxındırmı, müalicə olmaq istəyirmi, ya istəmirmi, manevr eləmək istəyirmi və hansı maddələ qəbul edir? Bu, kabinetli xəstədir, evli xəstə, yoxsa bizli xəstə deyil. Bunu aşkar etmək lazımdır.
Ondan sonra etmək lazımdır. Orada bəzi suallar var ki, xəstə dalbadal suallar verir. Telefonla öyrənmək mümkün deyil. Əlbəttə. Ona görə bir başa. Biraz desinlər anonim kabinetə. Biz saat 12-dən 1-ədir hər gün. Bəzən bazar günü də işləyirik. Bilirəm. Amma indi bir saat tez gəlir. 11-dən 1-ə qədər oluruq. Qoy gəlsinlər müraciət etsinlər. Gəlməmişlər telefona, orada telefon gördülər. Telefona zəng edib gəlsinlər. Çox sağ olun. Çox təşəkkür edirəm Yasir doktor. Minnətdarıq dəvətimizi qəbul etdiyiniz üçün. Mən də sizə təşəkkür edirəm. İnşallah. İmkan verdiniz ki, cəmaata beş kəlmə maraqlı sözlər dediniz. Bizim üçün çox böyük şərəfdir. İnşallah ki, növbəti efirlərimizi qələbə xəbərlərlə qeyd edəcəyik. Çox təşəkkürlər. Qısa bir reklam fasiləmiz var dəyərli izləyicilərimiz. Dərhal sonra yenidən studiyamızdayıq. Proqramın tibbi tərəfdaşları. Midlife Klinikası. Ortoped vertebroloq doktor Yusif Zeynalov. Proqramımız öz axarı ilə davam edir. Səhərin lizeri tezlənəni izləyirsiniz və bizim proqramımızın daha bir qonağı var. Bizim çox dəyərli qüsursuz nit mərkəzi rəhbəri, defektoloq logoped Esmirə xanım Qafarova. Xoş gəlmişsiniz bir daha. Xoş gəlmişsiniz Esmirə xanım. Sabahınız xeyir olsun. Sizin gününüz uğurlu olsun. Xeyirli olsun. İzləyicilərimizin də sabahı və günü xeyirli olsun. İnşallah bu günümüzün də sonunu xoş xəbərlərlə alıb, xoş xəbərlərlə bitirərik. İnşallah. Mən bütün xalqımıza səbir və təmkinli olmaq arzu edirəm və bu müddətdə doğrudan da travmaları alan nəinki biz böyüklərdir, həm də uşaqlar da böyük streslər yaşayır. Böyük psixoloji, mənəvi streslər yaşadığı üçün mən buradan bütün valideynlərə bildirmək istəyirəm ki, bu dönəmdə uşaqlarınıza qarşı daha həssas olun. Daha həssaslıqla yanaşı, həm də özünüzün, evinizin ətrafında bir psixoloji mərkəzlərə müraciət edin. Uşaqlara psixoloji yanaşma mütləqdir. Çünki bugün adi biz böyüklər belə psixoloji güclü olduğumuz halda, yəni uşaqlara nisbətdə təbii ki, hər dəfə nəyisə açanda o şeyləri görəndə həm qürurlanırıq, düzdür, həm də biraz narahatçı, həyəcan təşvişimiz olur. Sevincin özü də bir stres bəli, faktorudur. Bəli, baxın, görün, indi bu şeyləri yaşayan hərbiçilərin uşaqları nələr yaşayır? Ata gedir, onlar evdə nələr yaşayırlar, hansı stresinə? Bəzən böyüklərimiz uşaqlara bildirmək istəməsə də gizlin-gizlin o ağlaya bilərlər, gizlin-gizlin bir danışa bilərlər. Amma uşaqlar elə bilirik başa düşürlər, uşaqlar hər şeyi gözəl başa düşürlər. Və bu müddətdə mən də sizin sayənizdə bildirmək istəyirəm ki, efirimizdən ki, mərkəzimizdə hər bir çox uşaqlarına pulsuz psixoloji ilk diaqnostika edilir. Yəni, ilk diaqnostika ki, valideyn tərəfindən gətirilsin, hansısa evdə uşaqlarda narahatçılıqlar görürlərsə, qapımız onlar üçün açıqdır. Gəlsinlər uşaqlara psixoloji mərkəzimizdə dəstək, yəni ilk diaqnostika ki, bu səbəbləri araşdırmaq üçün mərkəzimizdə ödənişsizdir. Nə gözəl və bu arada Müdafiə Nazirliyinin saytına nəzər yetirəm. Cəbrayıl rayonunun işğaldan azad olunan ərazilərində Azərbaycan bayrağı dalğalanır. Bununla bağlı artıq şəkillər də, videolar da var. O qədər olduqca gözəl görsənir ki, təbii ki, müharibədir. Vətən uğrunda bu müharibə gedir, döyüşlər gedir. Böyük vətən müharibəsidir təbii ki bu. Və nəticə etibarilə müharibə, döyüş təbii ki, itkisiz olmur. Bunu hər birimiz gözəl şəkildə bilirik, amma nəticə etibarilə milli ruh var, milli iradə var, əzm var, əzmkarlığı var. Bunların hər biri təbii ki, vacibdir, olmalıdır. Ümumiyyətlə, hər birimiz öz sahəmizdə peşəkar olmağa çalışırıq. Hər birimiz öz sahəmizdə arxa cəbhə olaraq vuruşmağa, savaşmağa və eyni zamanda xalqımızın keşiyində durmağa çalışırıq ki, Esmirə xanım, siz özünüz həqiqətən onların bariz nümunəsiz. Çünki həqiqətən də mən sizi çox uzun müddət tanıram, öz doğmalarımızı, öz övladlarımızı sizin yanınıza əmanət edirik və həqiqətən də digər, belə deyək də, defektoloq logopedlərdən çox-çox doğmasız, bəzən qıskanırlar bizim sevgimizi. Bəzən qıskanırlar. Amma həqiqətən də mən sizin istər peşəkarlığınıza, istər digər rəhbər olmağınıza, hər bir şeyinizi o qədər bələdəm ki, yəni tam ürək rahatlığından, hətta öz doğmalarından da əlavə digər kimsə, kimdəsə bu problemlərlə qarşılaşıramsa, yəni böyük rahatlığa müraciət eləmələrinə zəmin yaradıram ki, yəni bildiyim yerə, tanıdığım yerə getsinlər, nəinki tanımadığım yerə getsinlər. Çünki övladımız hər birimiz üçün çox əzizdir, doğmadır və gələcəyə doğru düzgün fərdlərin yetişdirilməsində siz logopedlərin, sizin mərkəzinizdəki psixoloqların çox böyük əvəzsiz rolu var. Çünki gələcəyimizə doğru düzgün vətəndaşlar, gələcəyimizə doğru düzgün fərdlərin yetişdirilməsi ilə onların körpəliyindən başlayır. Ümumiyyətlə, uşaqlarımızda son illərdə daha çox nitkin ləngiməsi var. Bəli.
Yəqin siz də bunu təsdiqləyirsiniz bir peşəkar olaraq. Bunların səbəbləri nələrdir? Uşaqlar niyə, məsələn, genetik faktorlar deyir ki, atası, bunun atası gec danışıb, bu da normaldır gec danışıb. Və yaxud da ki, məsələn, atası normal danışıb, anası vaxtında danışıb, genetik faktorlar hər şey normal, ideal formada. Uşağın 3-4-5 yaşı var, uşaq artıq 1-2 cümlə deyir və yaxud da ki, cümlə qura bilmir, sözlər deyir, onu da məhdud. Yəni, ləngimələr çoxdur. Onların ləngimə səbəbləri nələrdir? Deməli, Günar xanım, çox gözəl vurğuladınız ki, son zamanlar uşaqlarda daha çox problemlərdən biri də nitq ləngiməsidir. Bəzən uşaqlar diaqnostik, ilkin anamnestik məlumatlar toplanarkən, sizin vurğuladığınız kimi o genetik nüanslara toxunuruq və o nüanslarda araşdırılır ki, heç bir genetik problem yoxdur. Da? Yəni, ata da tez danışıb, ana da tez danışıb. Ümumiyyətlə, genetikada nə əqli, nə psixi, nə nitq, heç bir qüsur yoxdur. Amma yanıma gələn bir uşaq 3 yaşı var, danışmır, imitasiya bacarıqları yoxdur, kommunikasiya bacarıqları yoxdur, təqlid bacarıqları yoxdur. Hətta neysə istəyəndə valideynin əl dəstəyi ilə nəsə, danışa bilmir, artıq danışa bilmədiyi üçün agresiv ayaq döymələri və ya qarşı tərəfə fiziki cəza və şiddət göstərməklə bu cür davranış pozuntuları ilə yanaşı olan nitq ləngimələri daha çox artıq yayılmış bir fondadır. Və mən bunu bildirmək istəyirəm ki, valideynlər yəni hər zaman düşünürlər ki, mən uşağı bahalı geyindirirəm, mən uşağı bahalı yeməklər yedizdirirəm, bu ordu mənim uşağa qarşı olan qayğım. Yox, bu qayğı deyil. İnanın ki, indi gələn uşaqların çoxu pedagoji baxımsız uşaqlardılar. Yəni, uşaqlarda... Hər şey yerindədir, amma pedagoji tərəfdən baxımsızdırlar uşaqlar. Məsələn, bir fincanı göstərirsəm, məsələn, ona soruşuram ki, bu nədir? Yaxşı, su qabı, yəni belə də deyirsə, parça qoyuruq. Bəli. İçində su qoyuruq və fincan qoyuruq. Fincan qoyuruq ki, yəni bu nə üçündür? Bu nə üçün istifadə? Uşaq, yəni 4 yaşında uşaq anlamır, başa düşmür ki, bu nə üçündür? Niyə? Çünki pedagoji baxımsızdılar. Valideynlər tərəfindən icazə verilməyib ki, uşaq onu öz xidmət bacarıqlarının içindəki qiymətləndirmə cədvəlinə qoysun. Qoymurlar. Mən edərəm, mən özüm verərəm, üstünə tökmə, evi dağıtmasın deyə. Yəni, uşaqlar öz xidmət bacarıqlarından belə məhrumdular indi. Və ən çox yayılmış nitq ləngimələrinin səbəbləri, bəlkə də siz də mənlə razı olarsınız, yəni bizim bəzən fikirlərimiz tam olaraq uyğundur. Mən düşünürəm və son zamanlarda ən çox kökləndiyim bir nüans var. Baxıcılar, dayələr. İnanın ki, gələn uşaqların %70%-i deyərəm, yəni hətta sözümün arxasında belə dururam, dayələrdən gələn uşaqlardır. Təbii ki, biz valideynlər, yəni mən də içəri olsa işləyən valideynləriyik və bunu kimə əmanət etməliyik? Özümüzdən sonra güvənəcəyimiz anamız və dayələrimiz olur da hər zaman. Təbii. Dayələrdən gələn uşaqlar, valideynlərin hər biri çox rahat şəkildə deyir ki, yox, bizim dayəmiz çox yaxşıdır, uşaqları yedizdirir. Yəni, heç bir dayələrini arxasını yerə vurmaq istəmirlər. Çünki olaraq güvənirlər övladımız. Amma mən... Hətta 3-4 uşaq olar ki, psixoloji dəstəklə araşdırdıq ki, dayələrdən uşaqlar ana olmayanda şiddət belə görürlər. Vay, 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 vay. Psixoloji şiddət görürlər və hətta çimirtləmək belə. Fiziki şiddət görür. Anaya deyirik, ana deyir ki, hə bir dəfə baxçadan gələndə o onun əlindən qaçdığı üçün onu belə ısınmışdı. Ona görə də ondan sonra o belə ona qarşı agresiya oldu. Hətta uşaq kəkəliyir. Vay, qorxub. Təsdiqləmək istəyirəm ki, dayə gələndən sonra uşaq kəkələyirdi. Ana qəbul etmək istəmir. Bəs bu ana yazdıq neyini? Bax, o sual, mənim özümə dayı. Bəs bu ana yazdıq neyini? Amma mən düşünürəm ki, birinci növbədə analarımız dayə seçərkən yemək içmək mövzusunda olacaq dayələr yox. Təbii ki, təhsilli dayələr seçilməlidir. Axşam mən Türkiyənin məşhur bir filmi var. Baxmışsınız, baxmamışsınız. Qırmızı oda. Onun yəni misal çəkirəm, orada bir psixoloqlardan gedir. Yəni, bizim kimi bir fərdlər psixoloji dəstəyə gedirlər. Uşaqlıqdan aldıqları travma bugün onların, hər kəsin uşaqlıqdan aldığı travmalar bugün bizim şəxsiyyət kimi formalaşmağımızda mane olan və onu qaldıran səbəblərdir. Təbii. Baxın,
O bir çox xahiş edirəm. Bir dənə onun son bölümünə baxasınız. Mən özüm onun son bölümünə baxmışam. Bugün həmin o bölümdən bir misal gətirmək istəyirəm ki, sizə. Psixoloqa uşaq gətiriblər. 2 aydır sual verirlər ki, ata-ana çalışandır, pilotdular. Bir dayələri var. İnanın ki, yəni necə onu sizə anladım ki, mən dayənin o hətta filmdə bütün rolu elə seçiblər ki, dayəni baxanda yəni özümə belə bir artıq şey qurdum, ssenari qurdum ki, bu dayə uşağa nəsə eləyib deyə uşağı ora gətiriblər. Hələ heç nə danışılmır, orada gözləyirlər psixoloqun qəbulunu. Uşağı gətirdilər, sual verdilər ki, sizin qızınızla narahatçılığınız nədir? Dedi, 2 aydır qızımız konuşmur, danışmır. Bu artıq nədir? Mutizmdir. Heç kimlə danışmadığı üçün olur total mutizm. Əgər kimsə yaxın buraxsaydı, bir nəfəri ki, danışsaydı, olacaq da seçici mutizm. Və indi ən çox yayılmış problemlərdən biridir. Psixoloji travmalardan yararlanan nitq qüsuru mutizmdir. Və 5 yaşında bir qızdır, heç danışmır, heç kimlə danışmır. Bir pələng oyuncağı var qucağında. 2 aydır bu uşaq heç bir səs belə vermir. Ata-ana deyir ki, biz onun üçün hər şey etməyə hazırıq. Yəni, çox narahatıq, çox da imkanları ailədir. Bizə nə olur, yardım edin də, yəni bu uşaq 2 aydır niyə danışmır? Psixoloq ata-anaya deyir ki, çıxın çölə və oyun terapiyası qururlar. Bəzən valideynlərin də bizə belə deyim də, irad tutmaq istəyir ki, İsmir xanım, dərs, psixoloq məsələ mənədir ki, logopeddir orada oyun oynayır deyə. Başa sala bilmirəm ki, hər uşaq bir fərddir. Hər uşaqla bir fərdi yanaşmaq lazımdır. Mənim şəxsən özümün elə pasiyentlərim olub ki, mən ondan yerdə döşəkcənin üzərində uzanaraq şam üfürmüşük, pambıq üfürmüşük. Yəni, hətta tanınmış bir, belə deyim də, adını da yəni, çəkmək heç bir problem yoxdur. Siyavuş Kəriminin oğlu, mənim pasiyentim, yəni uşaq, logoped olaraq onunla çalışmışam. Çox kapriz, çox ərkön uşaq idi. Mən Rüstəmi ələ almaq üçün, inanın ki, hər bir vəziyyətdən istifadə etmişik. Rüstəm bugün maşallah, məktəbin birincisidir. Maşallah. Yəni, bəli, ona görə uşaqları, biz fərdi, elə uşaq var ki, bəli, mən sərtəm, otur, de, üfür. Bu cür istifadə edirəm. Səs tonu, elə olsun, ağıllı balam, afərin, çaq, hətta sevdiyi şirniyyatdan ona verirəm. Bu, yəni, hər uşaq bir fərdidir, biz ona fərd kimi baxmalıyıq, bəli. Necə ki, Azər bəyin xarakteri fərqlidir, Günlar xanım fərqlidir, Esmiranın xarakteri fərqlidir. Biz üçümüzü bir-birimizə kommunikasiya bacarıqla, ünsiyyət bacarıqla formalaşdırmaq üçün bir-birimizə uyğun xarakterlə davranmalıyıq. Uşaqlar da elədir, yəni. Düşünün ki, həmin psixoloq çağırdır uşağı, valideyni, uşağa deyir ki, gəl bərabər oynayaq, uşaq belə eləyir. Psixoloq orada çox gözəl bir taktikadan istifadə edir. Oyun terapiyasından, nağıl terapiyası qurur və orada iki pələng, bir pələng ana pələng, ata pələng və bala pələng. Çünki sevdiyi oyuncaqdır, onun obrazından hekayə qurdu və lazım olanı almaq üçün. Bu da bir psixologun taktikası, yəni profesional olmağıdır. Götürdü, deyir ki, bəs ana pələng, ata pələng gedir işə, bir dənə dinozaur gəlir. Dinozaur kimdir? Qadayəsi, dinozaur özdə. Deyir ki, gedir, o qız ağlayır. Deyir, nədən ağlayırsan, niyə ağlayırsan? Götürdü pələngi, dinozorla balaca pələngi, balaca, vurma, vurma, vurma danışmağa başladı. Vurma incidir, vurma yiyəcəm, vurma, vurma. Yəni, dayə atana gedən zaman, hətta həftələrlə deyir, atana deyir ki, həftələrlə biz onun yanına qoyub gedirik də. Uşağa fiziki cəza verilmiş, psixoloji təzik göstərilmiş, zorakılıq deyirlər buna edirmiş. Və uşaqda psixoloji artıq böyük travmalarda mutizm yaradır. Bax, bu bir misalı niyə çəkdim ki, real bir həyatdan olan bir hekayəni filmləşdirə bilər. Yəni, bu elə belə deyil. O zaman mutizm ümumiyyətlə səbəb olan digər amillər də var təbii ki. Bu yalnız biridir. Gəlin, belə deyək. Bizim reklama təbii ki, bir dəqiqəmiz var. Reklamlara keçiləşir. Reklamlardan qayıtdıqdan sonra isə mutizmi yaradan digər amillər, bax, bunları da mütləq qeyd edək. Ümumiyyətlə, nitq ləngiməsinə səbəb olan amillər nələrdir? Yəni, bunlar haqqında geniş detallı şəkildə danışaq. Təbii ki, bu işin mütəxəssis peşəkarı sizsiniz və siz daha gözəl şəkildə bilirsiniz ki, sizə müraciət edən valideynlər öz övladlarını gətirirlər. Daha çox hansı problemlər var bu dəqiqə cəmiyyətdə, uşaqlarda? Bu problemlərin təbii ki, çözüm yolu var. Dərd varsa, dərman da var. Reklamlardan sonra yenidən studiyadayıq, hörmətli izləyicilər. Buyurun.
Proqramın tibbi tərəfdaşları. Midlife Klinikası. Ortoped vertibroloq Doktor Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir. Səhərlərin izləri tezdən olanı istəyirsiniz. Mən Asər Bey, dəyərli həmkarım Günnar Səhriyarın təqdimatında. Təbii ki, bizim proqramımızın tibbi tərəfdaşları var və tərəfdaşlarımıza təşəkkür eləmək istəyirik. Və diqqətinizə çatdırmaq istəyirəm ki, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti Hərbi Tibb İdarəsində bizim dəyərli həkimimiz, ortoped vertebroloq Dr. Yusif Zeynalov çalışır və skaliozla bağlı sizin narahat edən hansısa bir məqamlar varsa, rahat şəkildə dəyərli həkimimizə də üst tuta bilərsiniz. Ümumiyyətlə, skalioz nədir? Təbii ki, biz bunu dəfələrlə hər gün, hər zaman vurğuluyuruq ki, skalioz onurğanın lateral, yəni sağa-sola doğru əyilməsi olub, eyni zamanda öz oğa ətrafında rotasiyası, yəni hərlənməsidir. Skalioz Araşdırma Cəmiyyətinin məlumatına əsasən, skaliozların 100-ə qədər növü var. Bunların arasında idiopatik skaliozlar ən çox üstünlüyü təşkil edir. Və qeyd eləmək istəyirəm ki, hal-hazırda klinikamızda müasir implant və naviqat sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarının aparılması Dr. Yusif Zeynalov tərəfindən mümkün olmuşdu. Müasir implantlar əvvəllər müalicəsi imkansız hesab edilən skaliotik deformasiyaların korreksiyasına imkan verməsi ilə yanaşı bir çox üstünlükləri də vermişdi ki, bunlar da Azər hansılardır? İrəliyən dəqiqələrdə bunların hər birini video çarxdan sonra səsləndirəcəyik. İzləyək. Skalioz nədir? Skalioz onurğa sütunu deformasiyalarından olub, onurğanın yana, sağa və ya sola doğru əyriliyidir. Skaliozun neçə növü var? Amerikan Skalioz Araşdırma Cəmiyyətinin verdiyi məlumata əsasən, skaliozların 100-ə qədər növü və yarım növü vardır. Bunlar içərisində idiopatik skaliozlar, konjental skaliozlar və neyromuskulyar skaliozlar daha geniş yayılmışdırlar. Skaliozun müalicəsi necə aparılır? Skaliozların müalicəsi iki istiqamətdə aparılır. Konservativ müalicə və cərrahi müalicə. Müasir skalioz cərrahiyyəsinin əsasını nə təşkil edir? Müasir implantologiya, müasir implantlar və naviqasyon sistemlər eyni zamanda 3D maketlər dayanır. Müasir implantlar hər hansı bir təhlükə yarada bilərmi? Skalioz cərrahiyyəsində istifadə olunan implantların İnsan orqanizmi tərəfindən atılma riski yoxdur. Uğurluq dərəcəsi 99%-ın üzərindədir. Qayıdırıq, hörmətli izləyicilərimiz, proqramımız davam edir və müasir implantlar əvvəllər müalicəsi imkansız hesab edilən skaliotik deformasiyaların korreksiyasına imkan verməsi ilə yanaşı nə kimi üstünlüklər vermiş olur. Bax, bunları da sizin nəzərinizə çatdırırıq. Cərrahi əməliyyatlar sonrası yalnız onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpası. Əməliyyat sonrası hər hansısa bir məhdudiyyətin olmaması. Əməliyyat sonrası istənilən idman növü ilə məşğul oluna bilinməsi. Kiçik yaşlı uşaqlarda, yəni onurğanın böyüməsi davam edən uşaqlarda əməliyyatın aparılmasının mümkün olunması. Və qızlarda əməliyyat sonrası hamiləlik və doğuşla bağlı heç bir məhdudiyyətin olmaması. Və onu qeyd eləmək istəyirəm Azər icazənlə ki, naviqasyon sistemlər vasitəsilə Dr. Yusif Zeynalov icra etdiyi bütün əməliyyatlara 99,9% zəmanət verir. Bunun özü həqiqətən, adətən deyirlər, tibdə zəmanət yoxdur, amma adam özünə o qədər güvənir. O proseslərdə o... Mən doktor tanımıram şəxs olaraq. Amma bunu deyim ki, mən özüm alqışlayıram o doktoru ki, skalioz xəstəliyi, yəni ciddi bir xəstəlikdir. Hətta tibdə bəzən onun müalicəsi olmayan bir xəstəlik kimi götürürlər. Sadəcə deyilər, fiziyoterapiya problem, yəni dərsləri ilə, yəni üzgüçülüyü falan bu şeylərlə aradan qaldırmaq. Yox, sadəcə onu, belə deyim də sizə, genişlənməsini, ağırlaşmasını qarşısına almaq olar. Amma mən şəxsən öz ailəmdə oğlum üçün sizdən də maraqlandım, doktorun yanına gedəcəm. Gedəcəm doktorun yanına, çünki mən onu maraqlandım öz oğluma görə tip şeyində. Dedilər ki, onun müalicəsi yoxdur. Yəni, Azərbaycanda bunu ilk yeganə Dr. Yusif Zeynalov eləyir, deyim. Yəni, o alqışlanacaq doğrudan sahədir ki, Azərbaycanda bu sahədə həkim olmaq, yəni həkim yoxa, həkimin həkimi, yəni bu işin mütəxəssisi olmaq çox, yəni çünki dəyərli bizim həkimimiz ortoped vertebroloq Yusif Zeynalov, deyən ki, ölkəmizdə eyni zamanda Avropada və Amerikada ixtisaslaşmış bir həkimdir. Orada da bir müddət işləyib, sonra gəlib Azərbaycanımıza. Əslində, Azərbaycanda həkimlər, çox savadlı həkimlər var. Doğrudan da çox savadlı həkimlərimiz var. Mən hər birinə dərin təşəkkürümü bilirəm öz adımdan. Çünki biz bəzən həkimlərlə əməkdaşlıq edirik. Mən özüm belə valideynlər gəlib mənə deyəndə ki, İsmir xanım, güvənəcəyiniz həkim varsa biz uşağımızı aparaq da. Yəni, bu artıq mənim üçün bir sizinlə də məsuliyyətdir. Əlbəttə. Onun üçün mən ən yaxşıları seçirəm hər zaman. Onlarla əməkdaşlıq edirik. Biz də, bizim üçün də həqiqətən. Sadəcə o, bir-birimizə ötürürük ki, məsələn, hətta bir dəfə bir həkim oldu, təzə söhbət olub. Rayondan bir pasiyentimiz gəldi Şəkidən. Mən qəbuluma düşə bilməyib də, indi yer çox olduğuna görə. Mən təkəm düşünün ki, uşaq çoxdur. Mən ancaq qrafiklə çatdıra bilirəm də, gün ərzində mənim dövlət işim də var, mərkəz də
da var. Yani buradan da izleyicilerimize demek istedim, incimeyin, küsmeyin. Yani ben tekem. Hamı da deyir ki, İsmira Qafarova qəbul eləsin. Tamam, İsmira Qafarova bir dənədir, sizlər çoxsunuz. Mənim borcumun borcudur ki, sizlər üçün xidmət etmək belə. Amma yəni, buna görə anlaşılmazlıq olmuşdu. Həmin həkimə dostumuza gedib nevrolojum baxmışdı uşağa və demişdi ki, uşağın tam diagnozu, mən sizi bir yer var, oraya göndərəcəm. Gözlüyüm, mən yığım. Mən yığım deyib, mənə yığdı, dedi ki, İsmira, bəs belə bir Down sindromlu uşaq var, rayondan gəlib, Şəkidən gəlib də. Atası deyib, İsmira Qafarovadır. Mən onun 2 həftədir, deyib, qəbuluna düşmək üçün. Nəsə sonra həmin xanımın dəstəyi ilə gəldim mərkəzə. Mən deyir ki, İsmira xanım, sizdən küsmüşdüm, incimişdim, gəlməyəcədim. Həkim xanım deyəndə sonra, deyirəm, baxın, mən təkəm, siz baxın, mən necə edeyim, baxın, siyahidə nə qədər adam var. Ona görə biz bir-bir çatdırmalıyıq və bunun üçün də həkimlər bir-birinə dəstək olmalıdır. Tamamilə razıyam, İsmira xanım, çox düz qeyd edirsiniz. Və insan əgər, ümumiyyətlə, uşaqlar çox bizim həssas yerimizdir, Azər. Yəni, nəsə qeyd eləmək istəyirəm, qurban sən, onu qeyd edirsən, mən bir də nə edeyim? Ümumiyyətlə, uşaqlar bizim həssas yerimizdir və mən nəyə toxunmaq istəyirəm? Əgər bu uşağı sağalda bilməyəcəksənsə, ay X1 defektolog, ay X1 logoped, onu niyə məsuliyyətini üzərinə götürürsən? Mən çox maraqlıdır. Yəni, o da hərlənib fırlanıb gələcək çıxacaqdır bu adam, İsmira xanım Qafarovayana. Yəni, məsələ ondan getmir. Yəni, siz ümumiyyətlə, siz burada olmayanda da, mən bilməm, efirləri izləmişsiniz, olmayanda yoxsa yox. Yəni, mən həmişə qeyd edirəm onu ki, ümumiyyətlə, uşaqlarla işləmək ayrıca bir səbir tələb edir, ayrıca bir özən tələb edir, ayrıca bir məsuliyyətdir. Çünki, məsələn, bizdə nəsə bir problem olsa, hansısa, məsələn, heç kosmetoloji prosedurda belə nəsə bir nöqsan eləsə, biz bəlkə də onun üzərinə çox da düşmərik, bəlkə də. Amma uşağımıza nəsə olanda, biz şirə pələngə dönərik ki, sən mənim uşağıma nəsə edirsən. Yəni, ona görə, yəni, üzümü tuturam buradan logopedlərə, defektologlara ki, yəni, əgər siz onu sağaltmayacaqsa, əgər onu belə deyək də normal vəziyyətə gətirib çıxarda bilməyəcəksə, o öhdəliyi almayın üzərinizə. Deyin ki, belə bir insan var, gedin o yanına. Və yaxud da ki, mən qəbul eləmirəm deyə bilər xadına. Baxın, əslində, Günar xanım, son zamanlarda mən kollegalarımı da çox təşəkkür edirəm. Sizin o dediyiniz sözə görə ki, son zamanlarda mənə kollegalarımla uşaq gəlir. Yəni, özləri göndərirlər. Yəni, adam özləri məsələdə İsmira Qafarova baxsın, İsmira Qafarova bir aparır o mərkəzə. Yəni, bu uşaq pislik deyil də. Yəni, sizin o sözünüz ağlıma gəldi. Mən buradan o göndərən kollegalarıma da təşəkkür edirəm ki, güvən məsələsi var ki, bəli, güvənirlər. Mən də onların güvənlərini, belə deyim də, boşuna çıxartmamaq üçün əlimdən nə gəlir edirəm. Təbii ki, biz düşmən deyilik. Bizim düşmənimiz özümüzün içində olmamalıdır. Hətta siz defektolog logopedləri deyirsiniz, inanın ki, nevropatoloqlar belə bizim işimizə qarşı olar. Yəni, mən bütün həkimlərimizə hörmət edirəm və sevirəm onları. Çünki onlar olmasa, yəni biz cəmiyyətdə nə olar? Xəstəliklər çoxalar. Yəni, hər kəs vicdanla işini görməlidir. Tamamilə razıyam, İsmira xanım. Bizim video çarxımızın ikinci hissəsi də var idi, onu da izləyək mümkünsə. Qayıtdıqdan sonra biz Esmira xanımdan çox vacib məsələləri müzakirə edirik. Gözünüz bizdə olsun. Buyurun. Skalyoz əməliyyatında risk faktoru varmı? Müasir navigasyon sistemlərlə icra olunan əməliyyatların uğurluq dərəcəsi 99,9%-ə bərabərdir. Qızlarda skalyoz əməliyyatından sonra hamiləlik və doğuşla bağlı problem müşahidə edə bilərmi? Müasir skalyoz cərrahiyyəsindən sonra hamiləlik və doğuşla bağlı hər hansı bir problem müşahidə edilmir. Erkən skalyoz əməliyyatının üstünlüyü nədir? Skalyoz növündən asılı olaraq bəzi cərrahi əməliyyatlar çox erkən aparılmalıdır. Konjental skalyozlarda bu 1-2 yaşında belə icra edilə bilər. Erkən yaşlarda aparılmış cərrahi əməliyyatlar daha qısa və daha uğurlu hesab edilir. Bu nöqtəyi nəzərdən doğru diaqnostika mühüm əhəmiyyət kəsb edir. Skalyoz əməliyyatının hansı yaşda keçirilməyə məqsədə uyğun hesab edilir? Skalyotik deformasiya tipindən asılı olaraq cərrahi əməliyyatlara göstəriş müxtəlif tiplərdə fərqlidir. İzləyicilərimiz proqramımız davam edir. Nəsənəsə bir daha çatdırır ki, qüsursuz nitq mərkəzinin rəhbəri defektoloq logoped İsmira xanım Qafarova ilə biz bugün söhbətimizi davam edirik. İşində peşəkar mütəxəssislərə müraciət olunmağı mütləqdə vacibdir. Hər sahədə istər defektoloq logopedlər olsun, istər cərrahlar olsun, terapevtlər olsun, fərq etməz. İnsan əgər, belə deyək, marketing məsələsi baxımından mən deyim, insan adi bir pencəyi alırsa, bir yerə gedirsə, orada nəyisə bəyənmirsə, xidməti bəyənmirsə, ondan sonra oradan çıxdığı təqdirdə 100 nəfərə deyəcək ki, bəyənmədim. Amma bir yerə getdiyi bəyəndiyi təqdirdə oradan çıxanda 2 nəfərə deyəcək ki, bəyəndim. Bu, adi marketing sisteminin özündə belə təyin olunur. Amma indi gəlin belə deyək, biz işləyirik, hər birimiz çalışırıq. Mən indi valideyn deyirəm, Günlar valideyndir, siz valideynsiniz, daha gözə bilirsiniz. İnşallah, mənim üçün mənə subaylıq daha yaxşıdır. Amma bir nüansı qeyd etmək istəyirəm ki,
müraciət edirlər sizə valideynlər, düzdürmü? Daha çox günümüzdə ən çox hansı problemlərə müraciət edirlər? Mutizm kifayət qədər mühüm yer tutur mu? Bəli, mutizmin özü çox böyük bir artıq hal-hazırda yer tutur. Kəkələmə, o da psixoloji problemlərdən yaranan nitq qüsurlarından biridir. Artıq əvvəl nitq qüsuru kimi götürürdülər. Amma indi psixoloji problemlərdən yaranan nitq qüsuru kimi götürür. Çünki orada da psixoloji səbəblər ortada durur. Baxın, valideynlər psixoloq sözünü biraz çox belə agresiv düşünürlər. Mənim uşağım, yəni, dəlidir psixoloq. O əvvəl düşünürdülər. İndi elə bir get-gedə düzəlib. Var elə düşünənlər. Var, var. İndi elə bir get-gedə düzəlib. Düşünün ki, bir uşaq gəlib, rayondan gəliblər. Hətta deyə bilərəm də, Axtafadan gəliblər. O döyüş bölgəsi olan tərəflərə daha yaxında o atışmaları Bəli. Falan hər şey eşitdiyi üçün çox ondan öncə də kəkələməsi var idi. Bu dönəmdə kəkələməsi daha da artdı. Əmisi gətirmişdi mərkəzə. Ata özü xarakterəcə biraz çox belə sərt atadır. Psixoloji dəstək göstərəndən sonra ilk diaqnostikada məlum oldu ki, uşaqda kəkələmə sonradan qazanılmadır, amma səbəbi də atadır. Atanın uşaqla olan emosional, agresiv davranışları. Birinci dediyimizdə qəbul etmədilər. Dedilər ki, yox, atası ona heç nə eləmir, onun üçün hər şey edirlər falan. Mən dedim ki, hər şey etmək nəyə deyirsiniz, qeyinməyə deyirsiniz, onu hamı alır. Eynən. Yemək pişirirsiniz, evdə onun üçün ayrıca pişirmirsiniz ki, hamı üçün pişirirsiniz, o da oradan bir qab yerdə. Siz ona fərqli olaraq hansı sevgini təqdim etmişsiniz, hansı sevgi xidmətini göstərmişsiniz? Əmsi belə baxdı, dedi ki, düzdür. Anası çox həssasdır uşaq üzərində, ata isə onun əksidir. Yəni, buradan bildirmək istəyirəm ki, mən də sizlərin sayəsində psixoloq sözünü belə fobiya eləyib, faciə edəcək bir kəlmə kimi düşünməyin. Bizim borcumuz sizə xidmət etməkdir. Hətta inanın ki, mənim kəkələmə mərkəzim var da, yəni mərkəzimiz 3 şöbədən edir. Rehabilitasiya, psixoloji, akademiya və kəkələmə mərkəzi. Düşünün ki, mən bu saat kəkələmə mərkəzimdə artıq uşaqlar təhvil verilib də, yəni uğurlu nəticələr uşaqlar azalıb. Nə qədər də kəkələmə uşaq gəlib mərkəzə, mən hələ onları ora salmıram. Niyə? Çünki mən biznes qurmamışam. Siz az öncə dediniz ya, marketing sistemi. Marketing sistemi bizdə yoxdur. Mən sırf xalqıma xidmət etmək istəyirəm. Bu uşağın əgər psixoloji problemləri varsa, kəkələmə mərkəzində o neyəcək ki? Heç bir şey etməyəcək. Elə emosional kommunikasiya itirilmiş bir vəziyyətdə duracaq. Qorxu, həyəcan. Qorxu, həyəcan aradan qalxmasa, heç bir kəkələmə aradan qalxmayacaq. Hətta bir valideyn mənim Instagram üzərində yazmışdı ki, direktimə ki, Esmirə xanım, biz başqa bir mərkəzə getmişik. Bu uşaq düzəlmişdi, yenidən qayıdıb. Dedim, psixologa girmişdiniz, dedi, yox. Dedim, niyə? Dedi ki, atası dedi ki, psixologa ehtiyacı yoxdur, boş-boş şeylərdir. Dedim, heç onda bizə də gəlməyin. Yazdı, niyə? Dedim, çünki sizin uşağınızın atası o xarakterdə, sizə uşaq ən böyük psixoloq lazımdır. Rasiyan. Yəni, atalar biraz soyuqqanlı olurlar. Azər bəy indi bunu pis mənfi qarşılamışsa, kişilər biraz xarakterdə soyuqqanlı olurlar, analar Bəli. Qədər. Amma düşünün ki, son vaxtlar haradasa bir ildir, bizə çox emosional atalar gəlirlər. Hətta anaları heç mən görməmişəm. Həmin uşaqdan heç analarını tanımıram. Doğrudan deyirəm, həmin uşaqların heç analarını mən tanımıram. Ki, bu uşaqların anaları hansı, yəni kimdir? Uşaqların ataları aparır, uşaqların ataları gətirir, özü maraqlanır. Hətta bizim bir balaca uşağımız var, İsadında. Onun atası o qədər emosional bir, belə deyim də, vəziyyətdədir ki, Esmirə xanım görəndə bu düzələcək, bunda bu var, bu mənə xoş deyir. Əlbəttə, elə də olmalıdır da əslində. Lordum ləzzət edir. Çünki atalarımız artıq nəyə dərk ediblər? Məsuliyyəti. Məsuliyyət uşaqda inkişafda çox vacib olur. Sonra autizm. Autizm sindromu çox hal-hazırda çox yayılmış bir problemdir. Mədən nitqin ləngiməsi autizmlə əlaqəsi ola bilər? Təbii ki. Yox, autizmlə nitqin ləngiməsi ola bilər. Yəni, autizm uşaqlarda nitq olmaya bilər. Autizm bir sindromdur, ayrı bir, belə deyim də, sizə platformadır. Ora heç bir qatar gedə bilməz. Belə deyim, ora öz yolu var. Autizm xəstəlik deyil, autizm sindromdur. Yəni, bunu da buradan deyim ki, valideynlər xəstəlik kimi qəbul edir. Bəzi cəmiyyətdə çox agresiv yanaşıram. Mənim uşağım autizm xəstəsidir və defektolog logoped özü ifadə edir ki, autizm xəstəsidir. Mən o zaman çox böyük bir agresiv yanaşıram ki, xəstə deyil, xəstə sənin özünsən.
Hətta belə bir ifadə işlətmişəm ki, xəstə sən özünsən. O xəstə deyil, autizm sindromdur. Səndən məndən çox ağıllı bir AQ-ya sahib olan bir insanlardır. Sadəcə olaraq, beyin psixonevroloji vəziyyətinə görə o uşaqların və o insanların bizdən ünsiyyət fərqləri var. Bugün mən sizinlə ünsiyyət qururam, danışıram, amma bir autizm uşaq burada və gənc otura bilər. Beyni üçümüzdən də yüksək işləyə bilər. Amma ki, ona bir sual ver, o qalacaq, ünsiyyət qura bilməyəcək. Burada ünsiyyət və kommunikasiya bacarıqlarının itirilməsidir. Və bunu biz cəmiyyət formalaşdırmalıyıq. Düşün, autizm uşaq nəqliyyat vasitəsindən minməsi üçün biz əmr etmişik ki, valideynə ki, taksidən istifadə etməyəcəksiniz. Bundan sonra metrosu, avtobusu, nə bilim, cəmiyyət içində nə varsa bu öz sosial xidmət bacarıqlarımız, proqramımız var. Bizdə bu hər şey proqramla işlənir autizm uşaqlarına ki, biz bu proqramı bitdi, sonra hansı proqrama keçəcək, sonra hansı mərhələyə keçəcək. Valideyn məni yığıb ağlayır, hönkür-hönkür. Deyirəm, nə olub, niyə ağlayırsınız, nəsə olub, mən uşağa görə narahatam. Dedi ki, Esmirə xan, bizim marşrutdan çıxartdılar. Dedim, necə çıxartdılar? Dedi ki, bəs bu səs saldı, onlarda krizis deyilən bir şey var. Krizis dəri tutdu deyir, başladı mən orada şeylərdə avtobus sürücüsünə dedilər ki, bunu burada, bu nədir, bu nə belədir, biz avtobusa minmişik ki, yəni bizim bu cür uşaqlarla mənədir ki, onu deyir ki, bu tərbiyyəsiz uşaqı niyə bura mindirmirsən, get taksi ilə gəl də, bax, biz hansı cəmiyyətdəyik. Bunu deməyə heç kimin ixtiyarı yox, heç kim bilmir başına nə gələcək. Bugün mən belə bilmirəm ki, məni nə gözləyir, mənim dünyaya gətirdiyim uşağı nə gözləyir, onun dünyaya gətirdiyi uşağı nə gözləyir. Heç kim bu sözü ifadə edə bilməz ki, məndə hər şey normal ola bilər. Uşağı normal olaq dünyaya gətirə bilərik, o 2 yaşından sonra autizm ola bilər. Hər şey ola bilər, hər şey, mən onu demək istəyirəm ki, bugün bizim hər birimiz o riskli qrupdayıq, hər birimiz, Günar xanım. Bugün dünyaya gələn uşaqların çox faizi autizm riskli qrupun içindədir. Səbəb? Səbəb, ananın hamilə dövrü yaşadığı stres. Əsəb, ən çox psixonevroloji sarsıntıların nəticəsində gətirib çıxarılır o sindroma. Hətta dünya statistikasında autizm sindromunun yaranma səbəbi, belə deyim də, məlum səbəblər yoxdur. Yəni, sırf buna görə uşaq autizm olub deyə bir şey yoxdur və bu dərmana görə autizm uşaq düzələcək deyə bir şey də yoxdur. Yəni, mən buradan da valideynlərə deyirəm ki, nevropatoloqları gəzdirməyin. Autizm sindromu uşaqların heç bir nevroloji müalicəsi yoxdur. Burada sadəcə uşaq psixiatrının müəyyən bizə dəstəyi ilə daha ağır autistlərdən danışıram ki, klasik tipik autistlər ki, orada böyük bir davranış problemləri var. Vurmaq, qırmaq, döymək, yəni davranışı şəxsiyyət tərəfə keçir artıq. O zaman psixiatr bizə lazım olur ki, o uşaqların davranışlarını kompensasiya etmək üçün. Amma heç bir dərman, yəni, belə deyim də sizə, bir iynə yazacağım, autizm düzələcək, normal olacaq. Belə bir şey yoxdur. Autizmin beynini inkişaf etdirmək ehtiyacı yoxdur, onların beyinləri normalda normaldır yəni. İnanın ki, autizm uşağın başından, digər uşağın başını, ikisini də tomografiyaya salaq, normal uşaqda nəsə çıxacaq, autizm uşaqda heç nə çıxmayacaq. Tərtəmiz. Yəni, valideynlər boş-boş vaxtlarını o dərmanlara, o dərmanlara istifadə etmək məvaciblərini xərcləməsinlər. Onu tökdükləri pulu normalda aparsınlar psixoloq, loqoped, duyu, refleksoloq, idman, kommunikasiya işlərinə xərcləsinlər. İnanın ki, qısa müddətdə onun uşaqları düzələcək. Yəni, heç bir nevroloji dərmanlarla autizm uşaq düzəlmir. Bax, gəlin məsələyini bir az da açıqlayaq. Cəmiyyət ola bilər ki, çox təəssüf ki, autizm sindromundan əziyyət çəkən uşaqları bir mənalı qarşılamırlar. Bu çox təəssüf ki, belədir. Çox təəssüf. Bunu yaradan müəyyən səbəblər ola bilər. Ola bilər ki, indi müəyyən bir bu genetik faktor ola bilər, mariflənməmək və s. Ümumiyyətlə, autizm sindromunu nədən yarandığı da tam şəkildə belə başa düşürüm ki, bəlli deyil. Bir sual verəcəm. Mənim özümə də bu çox maraqlıdır. Ümumiyyətlə, son zamanlar, artıq son neçə illərdə süni mayalanma ilə doğulan uşaqlar var. Süni mayalanma autizm sindromuna dəstək ola bilərmi? Biri var ki, birisi nədir? Biri var ki, normal, Allahın yaratdığı kimi insanlara cüddəşdiyi təqdirdə övlad dünyaya gəlir. Amma biri var ki, bu kənarda artıq döllənmə prosesi kənarda gedir. Yarada bilərmi problemi? Baxın, mən elə o səbəblərdən birini kimi götürəndə onu qeyd edəcədim. Siz təşəkkür ki, öncədən qeyd etdiniz. Süni mayalanma...
mən indi o tibbi tərəflərinə çox da girə bilmərəm, icazəm yoxdur. Çünki süni mayalanma nə verə bilər, nə bilər. Amma praktiki təcrübəmdən son dönəmdə gələn uşaqlardan, hətta o gün bir qəbulda özüm dedim, dedim ki, bu uşaq süni mayalanma deyil, süni mayalanmadır. Valideyn baxdı, dedi ki, hə, haradan bildiniz? Çünki ata ilə ananın bir yaş resurslarına diqqət etdim, bir də uşağın yaşına baxdım. Gördüm, bu sonradan gec dünyaya gəlmiş uşaqdır. Dedi ki, bəli. Və Azər bəy, inanın ki, yəni günahım, süni mayalanmadan dünyaya gələn, bir də aşılama deyirlər, aşılamadan dünyaya gələn uşaqların son zamanlarda çoxunda mən bu problemi görürəm. Autizm spektr pozuntuları görürəm. Misal üçün, sizin götürən mərkəzə müraciət edən uşaqların neçə faizində bunu müşahidə edəmsiniz? Hal-hazırda, bax belə deyim də, sizdə 10 dənə uşaq var mərkəzdə. Süni mayalanmanın autizm faizində spektr olan uşaqlar. Bu 10 dənəsi hələ ki tam bizdədirsə, hələ autizm spektr deyir amma ki, yəni belə deyim də sizə, burada West sindromu da var bizdə, serebral iflici də var bizdə. Yəni down yoxdur. Autizm spektrdir. West sindromudur, bir də serebral iflici diaqnozlu uşaqlarımız var ki, süni mayalanma ilə dünyaya gəlmiş uşaqlardırlar. Və həmin o süni mayalanmada olan uşaqların ən ağırı West sindromudur bizdə, hal-hazırda 26-25-ci həftəsində dünyaya gəlib və bu problemlərlə yəni dünyaya gəldiyi süni mayalanma olub, süni mayalanmanın 6-7 ayında dünyaya gəlibdir, yarım çox dünyaya gəlmiş uşaqdır və bunu da qeyd edim ki, erkən dünyaya gəlmiş uşaqların çoxu yəni riski ilə gözləyir sualını cavab olaraq ki, ən çox risk qrupu serebral iflicidir. Yəni, erkən dünyaya gəlməyin riski ən çox uşağın serebral iflici olmasıdır. Yəni, bunun üçün də valideynlər biraz bu şeylərə diqqət etməlidir ki, vaxtında dünyaya gəlməyin özünün böyük perspektivləri var. Yəni, erkən dünyaya gəlməyin isə özünə görə mənfi perspektivləri vardır. Sözsüz, biz bugün mövzumuz daha çox sözsüz ki, nitki ləngimələrindəndir. Ümumiyyətlə, hər hansısa bir valideyn uşağında nitkin ləngiməsinin necə simptomları necə bilə bilər? Hansı yaşda artıq biz düşünə bilər ki, mənim uşağımda nitki ləngiməsi var? Baxın, artıq 3 yaşında bir uşaqdırsa, 3 yaşında uşaqda nə olur? 3 yaşında uşaqda artıq ifadəli nitkdən əlaqəli nitkə keçid dövrü başlayır. Yəni, əlaqələndirmə qurmalıdır artıq. Su mənə su ver. Hərif səhv edə bilər. Yəni, səsləri, məsələn, rı səsini deməyə bilər, lı səsini deməyə bilər, şı səsini deməyə bilər. Amma bu uşaq cümlə qurmalıdır. 3 yaşında uşaq, baxın, 1 yaşında uşaq 10 dənə söz deməlidir. 1 yaş 6 aylığından 2 yaşa qədər olan dönəmdə 30-40 söz deməlidir. 2 yaşından 3 yaş, 2 yaşından 2 yaş yarıma qədər olan dönəmdə 700-1500 söz deməlidir. 2 yaş yarımından artıq 3 yaşa qədər 250-300 söz deməlidir. 3-4 yaşda artıq 1500-2000-ə yaxın söz deməlidir. 4-5 yaşda artıq 2500-3000 söz, 4500 söz deməlidir. Və 5 yaşdan sonra artıq 5000-dən artıq sözlər deməlidir. Rabitə nit qurmalıdır. Baxın, 3 yaşında bir uşaq gəlibsə, valideynlər buradan da yəni öz evladlarını izləsinlər evdən. Uşaq bu nə deməkdir? Nitkizində artıq. Nitkin olmaması deməkdir. Düzdür, uşaq bütün komandalara başa düşür. Get, televizora söndür, gəl. Get, qapını bağla, gəl. Get, nə bilim, onu gətir, gəl. Bunu başa düşürsə, burada əqli heç bir problem yoxdur. Yəni, komandalar əsas vacibdir. Alı veri bilirsə, altı üstü bilirsə, arxadan gətiri bilirsə, gedir gətirirsə, bibi, ana, nənə, ata, onların hamısını bilirsə, burada əqli heç bir problem yoxdur. Burada olur nitk ləngiməsi. Amma elə uşaq var ki, sırf psixi və nitki inkişaf ləngiməsidir. Yəni, uşaq heç bir komandaları da bilmir, anlama və qavrama da yoxdur. Mərkəzə gələndə valideynlər ən çox, daha çox istəyirək ki, nitk açılsın. Başa salmaq istəyirəm ki, yəni mən hər zaman, nitk nədən idarə olunur? Beynin, təbii ki, şuurla. Anlama və qavrama olmayan uşağın nitkə heç cür inkişaf edə bilməz. Nitk ekspresiv və impresiv olur. Baxın, ekspresiv nitk regular pozuntu var, bir də impresiv nitk pozuntusu var. Autizm uşaqlarda daha çox impresiv nitk olur. Niyə impresiv? Impresiv nə deməkdir? Anlamayaraq, anlamadan, yəni qavrama və təxəyyül olmadan deyilən sözlər. Bu olur impresiv nitk.
Əgər uşağın anlama və qavraması varsa, bu olur ekspresivlik pozuntusu. Bugün cəmiyyətimizdə daha çox yayılan bir problem varsa, bu da ekspresiv, qramatik tərəfdən yəni, pozuntudur. Ekspresiv nitq pozuntusu sadəcə logoped çalışmalıdır. Amma imprensiv nitq pozuntusunda artıq burada kompleks iş getməlidir. Yəni bizim mərkəzimizdə xidmətlər sadalamaq istəyirəm ki, autizm uşaqlarla və digər uşaqlarla fərq etməz. Autizm, Down sindromu, serebral iflic, afaziya, alaliya, dizartriya, yəni serebral iflic uşaqlarda. Sonra disfagiya, qırtlaq və səs pozuntusu zamanı uşaqların uduma və çeynəmə problemləri var. Hal-hazırda dəhşət dərəcədə uduma və çeynəmə problemli uşaqlar gəlir mərkəzə. Yəni, mən 3 il bundan öncə bu problemin çox nadir bir iki diaqnozlarımızın içində vardı. Məsələn, autizm uşaqlarda apraksiya problemi olduğuna görə onlarda çeynəmə, ağız əzələlərin zəifliyi olur. Amma indi konkret normal uşaqda, amma əzələ problemi ilə gəlir. O disfagiya deyirik biz buna, uduma və çeynəmə problemi. Niyə? Valideynlərin blenderdan istifadə etməsi. Niyə? Valideynlərin icazə verməmək ki, uşaq özü-özünü yesin, qidalansın, üzərini tökməsin. Elə dayələrimizin də burada böyük rolu var ki, ev təmiz olsun, yəni uşaq tez yesin, qutarsın. Yəni bu məsələlər düşünməyin ki, sizin rahatlığınızda. Uşaq gəlib 5 yaşı var, 5 yaşına qədər blenderdan istifadə ediblər. Çeynəmə qabiliyyəti yox. İnanın ki, uşaq girən kimi içəri dedim ki, çeynəməsi zəifdir, dedi ki, hə, xanım var, asistantım dedi ki, İsmə xanım, haradan bildiniz? Formasından mı? Əzələ bu vəziyyətdədir. Əgər uşağın əzələsi boşdursa, hipotonusdursa, xəmir kimidirsə, bu deməkdir ki, bu uşağın çeynəmə mərkəzi formalaşa bilməz. Niyə görə? Bizim əzələ və çənə, alt çənəmiz bütün nitqimizdə də vacibdir, çeynəməmizdə də vacibdir. Progeniya və progenetiya deyə bir diaqnoz var. Alt çənənin qabağı və üst çənə qabağı olması. Bəzən buna doşan diş də deyilir. Damaq, çənəsiz də, loru da belə ki, çənəsiz də. Qabağı diş, qabağı. Bəli, bəli. Amma bu özü, bax, indi efirdən bunu göstərmək istəyirəm ki, valideynlər özü baxsınlar. Məsələn, demək istəyirəm ki, uşaq ki, bir sual verir ki, bu nədir? Demək istəyirəm, alma. Alma. Amma indi mən çənəni progeniya vəziyyətinə salsam, alma. Necə danışdım? Gördünüz? Eyni bu vəziyyətdə biz valideyn nit qüsuru kimi gətirir yanıma. Başa salıram ki, qurbansa bu nit qüsuru deyil. Burada orqanik səbəb var. Çənə, bax bu çənə bütün sinir və artikulyasiya aparatının vacib bir hissəsidir. Səbəbi çıxır, əlbəttə. Alt çənə, dil, önü və yanaqlar. Burada problem varsa, heç bir logopedik xidmət boş gedəcək. Əlbəttə. Onun üçün biz mütləq ortodontla bərabər çalışırıq. Göndərirəm ki, yəni özü kiməsi istəyirsə getsin. Bu xüsusi belə bir papaqlar var, taxıllar uşaqlara. Çənə geriyə getsin. Və bu zaman artıq bu gedə-gedə biz logopedik işimizi təbii ki görürük də o fərqlənməyini. Paralel. Onun üçün də mütləq logopediyada ən əsas vacib nədir? Logopediya özü bir neçə sistemlə çalışmalıdır. Sistemlər daxili və sistemlər arası. Sistemlər daxili nədir? Psixoloq, logoped, belə deyim sizə, lingvistik tərəflər. Sonra bizim sahə ilə əlaqədar olan pedaqoqlar, xüsusi psixoloqlar. Bu sistem daxilidir və sistemlər arası artıq olar zaman. Burada həkimlər bizə rol oynayır, nevropatolog, fizioterapeut. Məsələn, serebral iflic uşaqda ən vacib fizioterapiyadır. Fizioterapiyayla biz paralel işləməliyik. İnsult xəstəsi, mən logopedik tərəfi işləyirəm, mən bədən tərəfi işləmirəm ki, onu fizioterapeutla bir işləməliyik. Esmirə xanım, bax, çox gözəl nüansları qeyd edirsiniz. Biz qaldığımız yerdən söhbətimizə davam edəcəyik, amma reklamlardan sonra. Səhərindəyiz, yeri davam edir. Proqramın tibbi tərəfdaşları, Midlife Klinikası. Ortoped vertibroloq Dr. Yusif Zeynalov. Çox fəxirli görüntüləri izləmiş olduq hörmətli izləyicilərimiz. Cəbrayıl rayonunun işğaldan azad olunmuş ərazilərində Azərbaycan bayrağı dalğalanır. Qarabağın hər bir bölgəsində, hər bir kəndində, şəhərində, rayonunda Azərbaycan bayrağı dalğalanacaq və bütün torpaqlarımızı ən son qarşısına qədər düşməndən azad edəcəyik. Bu başqa bir variant da yoxdur. Bu qədər. Şanlı ordumuza minnətdarıq. Qarşınızda baş əyirik Azərbaycan əskəri və sənə fəxr edirik Azərbaycan əskəri.
Azərbaycan ordusu ilə fəxr edirik hər birimiz və qeyd eləmək istəyirəm ki, mən də öz növbəmdə təşəkkürlərimi bildirmək istəyirəm mənim dəyərli dostlarıma. Çünki bugünkü obrazıma görə iki dəyərli dostlarım var ki, onlardan da birinci növbədə geyimimə görə Gela Butik'ə təşəkkür eləmək istəyirəm. Gela Butik yerləşir Yasamal rayonunda. Asan xidmətin düz yaxınlığında başda rəhbərlik olmaqla bütün işçi heyətinə təşəkkürlərimi bildirmək istəyirəm və qeyd eləmək istəyirəm ki, hal-hazırda qəşəng payız kolleksiyası var ki, siz də öz qardırabınızı məhz elə Gela Butiklə doldura bilərsiniz ki, uyğun qiymətə istənilən cür bütünlükdə hər zövqə uyğun geyimlərlə sizin qarşınızdadır. Və növbəti təşəkkürüm mənim stilist vizajistim Pərvanə xanım Paşalıyadır. Qeyd eləmək istəyirəm ki, Pərvanə xanımın gözəllik mərkəzi yerləşir Sumqayıt şəhəri, Sülh Plaza 4-cü mərtəbə 403-cü otaqda. Hal-hazırda Pərvanə xanım bütünlükdə belə deyək də həm salonunu artıq dəyişmiş olur, həm də eyni zamanda qeyd eləmək istəyirəm ki, bütün saç baxımları olsun, makyajlar olsun, dırnaq baxımları olsun, hər birinə yaxşı bir endirimlər eləyib, siz də həmin o endirimlərdən yararlana bilərsiniz. Keçdirik Azər sənə. Bəli. Və biz proqramımız qaldığı yerdən davam edir. Proqramımız təbii ki, davam edir qaldığı yerdən. Bir daha izləyicilərin diqqətini çatdırır ki, qüsursuz nitq mərkəzinin rəhbəri defektoloq logoped Esmir xanım Qafarova ilə söhbətimizi davam edirik. Autizm sindromundan danışdı, proqramın əvvəlində mutizmdən danışdı. Gəlin, mutizmlə bağlı olan müəyyən bir məsələlər var, onları izləyicilərin tam şəkildə diqqətini çatdıraq. Ümumiyyətlə, mutizmi yaradan səbəblər var. Durduq yerə mutizm yəqin ki, yaranmır, düzdürmü? İlk olaraq səbəbləri sadalayaq və bu səbəblərin, yaranma səbəblərin hansı çözüm yolları var, nə şəkildə? Mutizm, belə deyək, təbii ki, sonradan yaranan, sonradan itirilmiş nit kusuru sayılır. Yəni, anadan gəlmə nit kusuru deyil mutizm. Yəni, istənilən yaş dövründə ola bilər, ən çox ufaq dövründə, yəni məktəbə qədər dövrdə daha çox baş verir. Hətta yeniyetmələ dövründə də olan mutizm diaqnozu vardır. Mutizm psixoloji problemlərdən yaranan travmalar nəticəsində yaranan nit kusuru sayılır. Mutizm seçici və total olur. Seçici mutizm az öncə də qeyd etdiyim kimi Azər bəy sizlə danışa bilər, amma bizlə danışmayacaq, evdə heç kəslə danışmaya bilər və ya sırf psixoloqu ilə danışa bilər, amma heç kəslə danışa bilməz. Total mutizm isə heç kəslə danışmır. Yəni, istər onun psixoloqu ilə və istər anası ilə, atası ilə. Artıq təcrid olunmuş belə vəziyyət olaraq təcrid olunub özünə qapanma, tiklər, davranış problemləri, yəni otağın bir küncündə saatlarla, günlərlə tək qalar, heç kimlə danışmaz. Ən çox mutizm uşaqlarda bir oyuncağa bağlılıq başlayır. Yəni, o oyuncaqla ancaq oynayır, onu özünə, belə deyim də, ailə obrazı seçir. Yəni, bu proseslərin yaranma səbəbləri nə ola bilər? Psixoloji travmalar, qorxu, fobiyalar. Məsələn, uşaq olur ki, qəza keçirdim, avtoqəza keçirdiyindən sonra mutizmə dönüb, yaşadığı o psixoloji travmalardan sonra uşaq özünə qapanma başlayıb. Bax, bu özü ən böyük real nit kusurlarından biri kimi götürülür. Və mutizmi buradan bildirmək istəyirəm ki, valideynlər daha çox elə bilirlər ki, bu logopedik korreksiya metodudur. Yox, bu psixoloji korreksiya metodudur. Yəni, mutizm uşağın nit kusuru yoxdur. Sadəcə o, nitdə imtinadır. Bura dəstəkləyici psixoloq olmalıdır. Psixoterapevtlə psixoloq olmalıdır. Yəni, bunlar bərabər çalışmalıdırlar. Və kompleks bir yanaşma olmalıdır. Burada valideynlərin ən böyük məsuliyyət valideynlərin üzərinə düşür. Çünki mutizm problemi uşaqların əsla aqressiv davranmaq olmaz. Mutizm uşağın bəzi valideyni var idi ki, bizə dedi ki, mən onu döyürəm ki, danışsın. Vay, vay, vay. Yəni, ən böyük zərbəni burada vurmuş olur. Yəni, o ilə başa düşür ki, bu uşaq yəni, bilə-bilə eləyir də. Yəni, uşağı döyüb ki, danış, niyə danışmırsan, cavab ver. Ha, bu şeylər olmaz. Yəni, evdə, cəmiyyətdə, qohumlarınızda, hər hansı bir ətrafınızda mutizm problemi yaşayan bir uşaq varsa, əsla onunla sərt və aqressiv davranmaq olmaz. Həssas, daha çox pozitiv enerji ilə, o uşağa uyğun yanaşma metodu ilə. 7 yaşında mutizm olubsa, təbii 7 yaşa qədər sizin uşağınızdır da. Uşağınızın xarakterini bilirsiniz ki, bu uşaq necə bir xarakterdir. Oyuncaq mı sevir, nənəni, babamı sevir? Ola bilər ki, uşaq yaşadığı psixoloji travmalardan, məsələn, mən bir uşaq var idi mərkəzimizə gələn, nənəsini itirəndən sonra mutizm olmuşdur. Nənə yəni, şəkil çəkmişdi, hətta şəkildə belə meçit və şey tabut və nənə. Nənə bir qoca arvad çəkmişdi, qoca qadın çəkmişdi. Orada adını soruşduq ki, bu kimdir? Özü götürdü yazdı nənə.
6 yaşı vardı uşağın. Nenenin 40'ı çıxandan sonra başladı danışmağa. Yəni bizə onu gətirmişlər, hardasa 10-15 günüydü, mutizm olmuşdu. Və nənənin 15 gün rəsmən uşaqla psixoloji yüklənmişdik. Əlbəttə. Ki, yəni bu uşağa necə kömək eləyək. Nənənin 40'ı çıxandan sonra müddətə düşdü ki, onun artıq bizim tərəfdən korreksiya yolu metodu ayırmaq. Yəni, hər vəziyyət mutizmə insanı gətirib çıxarda bilər. Biz onu depresiyayla yaşayırıq. Uşaqlar depresiya yaşaya bilmədikləri üçün, yəni onu mutizmlə yaşayırlar. Özünə qapanma, nitqdən imtina etmə. Bəzən heç olmurmu biz belə o vəziyyətdə oluruq ki, heç kimlə cavab vermək istəmirik, danışmaq istəmirik. Olmurmu? Telefonları söndürmək istəyirik. Əlaqə. Məsələn, mən özüm çox yorularkən, psixoloji yorularkən, inan ki, fiziki yorğunluq mənə o qədər heç narahat edim, amma psixoloji yüklənirəm, beynim yüklənir. İnan, telefonu söndürürəm. Tək qalmaq istəyirəm, rahatlamaq istəyirəm. Beynim, bir də inan bəzən olur ki, beynim elə içirirəm ki, içində səslər gedir. O zaman biz də özümüzə qapanırıq da, düzdür mü? Düzdür. Uşaqlar bunu bu cür yaşayır, biz bunu bu cür yaşayırıq. Onun üçün də valideynlər hər diaqnozda həssas olmalıdır. Bəzən valideyn gəlir mərkəzə, autizm sindromu uşaqdır. Düşünün ki, maddi bir özünə yüklənməyib də, duyuya qoyur, hər şey istəyir də, deyir ki, hər şey girsin. Bir valideyn o gün dünən mənə yazıb, indi mən sizə göstərəcəm, İsmilə xanımdır, o valideynə, o uşağın manası ilə siz biraz danışın da, deyirəm ki, nə olub ki, deyir, uşağı dərsdən sonra döyür. Uşaq nəsə elə döyür. Ana özü agresiv problemləri var, anan özünün problemləri var, başa düşdü. Onun şeyini elə bilir ki, uşağı döyməklə o uşaq başa düşəcək. Autizm uşaq nə, döyməklə başa düşəcək. Heç normal uşaq döymək olmaz. Əlbəttə. Döymək uşaq tərbiyəsində, mən hətta deyirəm ki, uşağını döyən valideynlər tutulmalıdır, cəzalandırılmalıdır. Təbii. Uşağına fiziki şiddət göstərən valideynlər tutulmalıdır, cəzalandırılmalıdır. Çünki sən gələcəyin şəxsiyyətini artıq nədən zədələmiş olursan. Bilirsiniz necədir? Yəni, döymə tərbiyə metodu deyil. Təbii. Razıyam. Yəni, o döyməyə vaxt ayırdığın qədər özün də əsəb keçirdirsən, qarşı tərəfə də, belə deyim də, sizə travmalar verirsiniz. Ondansa onu bir psixoloqa aparın və özünüz qarşınıza qoyun, anlatın. Mən bunu deyərkən başa düşmür. Başa düşmür deyə bir şey yoxdur. Hər bir insan başa düşür. Mən hələ uşaqdan danışmıram, amma insandan danışıram. Çünki o da insandır, qarşımızdakı insandır. Uşağı döymək tərbiyə metodu deyil. Uşaq əgər bunu etmirsə, səbəblər var. O səbəbləri araşdırmaq lazımdır. Yəni, inanın ki, mən sizə nümunə göstərərəm ki, uşaq var ki, mən ona sual verirəm ki, niyə yəni, özünü döyülməyə məcbur edirsən də, onlar da sənlə deyir ki, mən hər döyüləndə özümə onu sevgi kimi qəbul edirəm. Oo, mazoxist. Görün ki, o uşaq nə qədər sevgisizlik yaşayıb. Burada kimdir günahkar? Valideyn. Uşaq o qədər sevgisizlik görüb ki, döyülməyi belə özünə vaxt ayrılmış bir hissə kimi görür. Yəni, önəmli bir hissə kimi görür ki, mənə də vaxt ayırdılar, məni döydülər. Yəni, gülməli gəlir bizə düzdə oradan da. Mən özüm belə əsəb keçirdirəm. Hətta otur valideyni qınıyıram. Amma bu uşağın axı vəziyyəti, gələcək vəziyyəti nə olacaq Azərbaycanda? Mən sual verirəm. Bu uşağın gələcək vəziyyəti nə olacaq? Bir şəxsiyyət kimi olan insanın, kişinin, gələcəkdə ailə başçısı olan bir insanın gələcəyi nə olacaq? Mənə bir şey maraqdır. Ümumiyyətlə, sizə müraciət edən valideynlərin daha çox gətirdiyi övladlarında, oğlanlarda yoxsa qızlarda daha çox problemlər var? Ümumiyyətlə, problemlər oğlanlara nisbətdə daha çoxdur qızlarda. Səbəb? Onu tip oğlanda, oğlanlarda daha çox hansı problemlər üstünlüyü təşkil edir? Ümumiyyətlə, tip genetikasında götürülür ki, bütün xəstəliklər nisbət faizi oğlanlarda qızlara nisbətə daha çoxdur. Mində biri, belə deyim, qızlara götürülür, mində dördü oğlanlara götürülür. Və artıq, belə deyim, məsələn, Down sindromu uşaqlar daha çox oğlanlarda olur, autizm sindromu daha çox oğlanlarda olur, kəkələmə daha çox oğlanlarda olur. Və bu suallar ki, niyə bunlarda daha çox olur? Deyirlər ki, oğlanların, belə deyim, mərkəzi sinir sistemi qızlara nisbətdə zəif olduğu üçün bütün xəstəliklər sindromlarını və ya sindromları və ya xəstəlikləri oğlanlar daha nisbətdə daha tez yaşayırlar. Məsələn,
Autizm sindromlu uşaqlar oğlanlar nisbətində. Məsələn, kekələmə sualım vermişdim ki, kekələmə niyə oğlanlarda çoxdur? Orada mənə cavab vermişlər ki, xaricdə oxuduğum zaman oğlanların mərkəzi sinir sistemi qızlara nisbətdə daha zəifdir. Məsələn, qızlar ağlayır, hisslənir və emosional bir belə deyim də əks reaksiya göstərir. Amma oğlanlar içinə atdığı üçün bu onların mərkəzi sinir sistemini daha çox zədələdiyi üçün və travmalar daha çox psixoloji. Məsələn, qıza psixoloqa get deyəndə rahat gedir də. Amma oğlana psixoloqa get deyəndə özü qəbul etmir ki, mən niyə psixoloqa getməliyəm ki, özüm bunlar. Amma əslində vəziyyətə daha kritik olan oğlan da, posa şəxsiyyət kimi bizim cəmiyyətimizin də burada şeydir ki, kişi ağlamaz. Elə bir fikir yoxdur. Hətta bax sizə bir şeyin Türkiyədə mən oxuduğum müddətdə orada bizim hocamız mənə belə bir nüans gətirdi. Dedi, uşaqlara heç bir zaman küçükkən, uşaqkən demeyin, o, məsələn, oğlanlarınız olan analara, velilərə dedi məsləhətim ki, kişi ağlamaz, elə bir şey yoxdur. Bunu övladlarınızın ta uşaqlıqdan formalaşdırın. Ağlamaq istəyirsən, ağla, qoy ağlasın. Emosiyalarını çıxarsın. Emosiyalarını çıxarsın. Kişi ağlamaz, kişi yıxılmaz, kişi nə bilim neynəməz, kişini vurmazlar, kişi döyülməz. Bu belə bir fikir yoxdur ki, kişi də insandır da, yəni bu da əksiniz də insandır. Kişi əslində bunların hamısını bizdən qat-qat artığını yaşayır. Qoyun içindəki o olan Azəri, içindəki olan Fəridi, Ayxanı ortaya qoyacaq bir şəxsiyyət formalaşsın. Ağlaya da bilər, belə deyim də sizə, içindəki hissləri ortaya da çıxarda bilər. Məsələn, orada da deyim, deyirlər ki, kişinin qırtlağı var, sözü saxlama, udqun məsələsi. Hə, udqun var. Bu, yanlış bir fikirdir. Qadın qeybət etməlidir, məsələn. Hə, qadındır, qeybət. Qeybət ümumiyyətlə nə qadına, nə kişiyə layiq bir şey deyil. İkisi də günahdır. Günah tərəfə heç şəxsiyyət kimi doğru bir şey deyil. Amma kişi, oğlanlar, məsələn, gələn zaman, kəkələmədə olduğu zaman ilk bir şey, mənim videom olmasın, mənim şəkilim olmasın, tamam, yəni, hörmət edirik, bu bizim borcumuzdur. Hətta birinə dedim ki, niyə olmaz? Dedi ki, şey dinlədi ona da, gələcəkdə mənə evlənməkdə qız verməzdir. Biz hansı cəmiyyətdə görə yaşayırıq? Yəni, məsələn, mən bəlkə mən normal deyiləm, bilmirəm. Yəni, mən hər şey o qədər rahat baxıram, o qədər normal baxıram. Bugün mənim oğlum hər hansı bir nəsə səhv edəndə ilk gəlib dediyi mən oluram. Bilsin nə dedi məsələn, mən sizə deyim. Kişilər istər-istəməz mühafizəkar olurlar və özlərini, öz ətrafındakı olan xanımları hər zaman qorumağa çağırır, qorumağı düşünürlər ki, nə olursa olsun, bu, belə olsun. Amma səhərsi günə hansı bir problemlə qarşılaşdırdıqları təqdirdə və hesab edirlər ki, bu onlara əks geri dönüş ola bilər. Əks gerişi dönüş olduğu təqdirdə onun öz dairəsində olan o xanımlara o zərərdə toxuna bilər. Bəli. Bax, budur məsələ. Bəli. Qoruma mexanizmi kişilərdə daha üstündür, daha nəinki xanımlarda. Məsələn, dərsdən qaçan uşaqlar olur da, indi hamımızın uşaqlığında olan bir problemdir. Məsələn, valideyn tanıyıram ki, uşağı döyür. Və uşaq yalan danışmağa nə olur? Məcbur qalır. Aydın məsələ. Yəni, yalan danışmaq özü ən böyük belə həm deyilmiş, günahdır, davranış pozuntusudur. Həm davranış mən yalanı davranış pozuntusu sayıram ki, bəli. Yalan davranış pozuntusudur. Bunu yaradan səbəbkar kimi biz valideynlərik. Qoyun uşaq etdiyi bütün mənfi hadisələri qoyun sizlə paylaşsın valideynlər. Və bu cür şeylər gətirib gələcəkdə onun böyük yalancı sözünün altındakı etdiyi davranış pozuntularına gətirib çıxartmasın. İcazə verin, dərsdən qaçıbsa qoy onu da sizlə paylaşsın. İki alıbsa qoyun onu da sizlə paylaşsın. Pis oxuyubsa bugün dərsinə hazır deyibsə qoyun onu da sizlə paylaşsın. İcazə verin. Hər şey icazə verin ki, övladınız sizlə danışsın, sizlə olan bütün məsələləri sizlə aydınlıq gətirsin. Razıyam. Eynən. Ümumiyyətlə, bugün biz nitq ləngimələrindən danışdıq və valideynlərin doğru bildiyi yanlışlar, eləməli olduğu düzgün davranışlar, ümumiyyətlə, uşaqlarda nələrə diqqət eləməli, nə eləməli, bunlardan danışdıq. Bəs nitq ləngimələri hansısa bir sindromun xəbərçisi ola bilər? Təbii ki, məsələn, uşaq danışmır, adına reaksiyası yoxdur, nitqində problem var, götürüb gətirirsə, bu autik spektr deməkdir. Və yaxud da eşitməzliyi ola bilərmə? Aha, indi onu deyəcəm. Uşaq danışmır, 3 yaşı var, 3 yaş yarımdır. Baxır sənə, amma
sənin dediyini anlamır, başa düşmür, reaksiya vermir. Bu eşitmə qüsurundan xəbər verir. Uşaq çeynəmir, ağzından su gəlir. Uduma və çeynəmə refleksləri yoxdur. Bu artıq uşağın dizartriya, serebral iflic olmaq əlamətini göstərir. Yəni, hər bir proses zəncir kimidir bir-birinə. Əlbəttə. Yəni, zəncir kimi bir-birinə getdiyi üçün də biz də zəncir kimi həll edirik bu problemi. Məsələn, uşağın üfləməsi yoxdur. Valideyn deyir ki, üfləmənin nitqə nə dəxli var ki, onu eləməyin, boş-boş vaxt getməsin. Amma mən bunu deyirəm ki, nəfəs olmasa, bir uşaq üfləyə bilməsə, bir uşaq dil gimnastikalarını edə bilməsə, loqopedik korreksiyanı biz edə bilməli, yaxı uşaq necə danışsın? Haqlısınız. Elementar keçin dəfə sizin səhifəmizdə daimi izləyicisiyəm, onu deyim. Onu deyir, keçin dəfə mən baxıram, valla sizdə nə qədər səbir var maşallah, yəni o pasiyyətlərlə işləyəndə. O bir yaşlı bəy idi, səhifləyəm. Bəli, afaziya idi. Afaziya. Onun elementar o səsi çıxartması üçün ki, onun boğazının qırtlağına həmin o suyu tökürsün. Bəli, bəli. Xırğı səsini çıxartması. Elementar hər bir şey zəncir var idi, qaldı ki, üfürmək, qaldı ki, hər hansısa bir sizin sizin qüvvətli problemin olması. Yəni, bu məsələ bir məsələ ki, zəncir kimi. Dişlərin düzgün forma olmaması. Az öncə də qeyd etdim, çənə, diş, dil, bunlar hamısı, dil altı qədəh var. Bəli, bəli. O, yəni, valideynlərdə belə bir şey var ki, dilaltı qədəhi var deyə kəkəliyir, dilaltı qədəhi var deyə uşaq danışmır. Bu, yanlış bir fikirdir. Dilaltı qədəhi olan uşaq sadə və sadəcə olar hərifləri yanlış tərəfüs edə bilir. R, Ş, J, dil ki, damağa dəyən səslər var. Bax, R, L, Ş, J. Bu səslərdə mani olur. Amma danışmamaq kimi bir, belə deyim də sizə, obrazı yoxdur. Bir də mən nəyə soruşum? Ümumiyyətlə, yəni, hər birimiz nə qədər də ona qarşı olsaq, hər birimiz bilirik ki, yəni, real olaraq günümüzün tələbatı nədir? Günümüzün tələbatı odur ki, uşaq həmin o cizgi filmi də izləyir, yəni, reallıqdır. Yəni, mən ona qarşıyam, amma mən evdə övladım da, yəni, real olaraq baxır, onun üçün maraqlı gəlir oradakı obrazlar, oradakı dinamikalar, rənglər filan. Və əksəriyyəti də ya rus dilindədir, ya ingilis dilindədir, arada türkçədə olur, amma ki, yəni, Azərbaycan da olur, amma daha çox rusça və yaxud da ingiliscədir. Onların gələcəkdə nitkinin pozulması və yaxud da nitkinin ləngiməsinə. Ən böyük səbəblərdən biridir. Uşaqla uşaq dilində danışmaq, uşağın bir neçə dili qarışdırması və cizgi filmlərinə saatlarla, zamanla vaxt keçirtməsi, televiziya və plan, yəni belə deyim də sizə elektron əşyalardan istifadə edilməsi. Bu kimi faktorları uşağınızın həyatından çıxardın. Bir dil seçin. İkinci dil olmasın. Yəni, evdə Azərbaycan dilində danışırlar. Deyil ki, rus sektoruna qoy. Olmaz, mümkün deyil o. Birinci bir Azərbaycan dilini mükəmməl öyrən, sonra artıq onu tərcümə edərək. 3 yaşında uşaq gəlib, ingilisinə də valideyn. Uşaq bilmir, hansı dildə danışsın. Baxca ingilisindədir. Ev Azərbaycan dilindədir. Ətrafdakı bütün cizgi filmləri falan da rus dilindədir. Bu uşaq ümumiyyətlə danışa bilmir. Deyirəm ki, limon B, İO. Sonra deyir ki, yellow. Krasnya, krasnya. Ümumiyyətlə, heç o ümumi fikrini ifadə edə bilmir. Mən belə başa düşürəm ki. Bu 4 yaşında sözü kəsirəm. Gəlib kəkələməyə çatacaq. Təbii. Mən nəyə qeyd etmək istəyirəm? Ümumiyyətlə, belə başa düşürəm ki, bütün problemlərin kökündə bəzən valideynlərin doğru bildiyi yanlışlar olur. Bəzən yox, əgər var. Çox vaxt. Ona görə nə olursa olsun, valideynlər defektoloq loqopedlərə müraciət elədikləri təqdirdə ümumiyyətlə seçimi eləsinlər. Biz nə görə, misal üçün, bir çox defektoloq loqopedlərlə danışmışam dəfələrdən, amma sizlə danışmaq xüsusi bir, ayrıca bir xoş təəssürat var. Çünki olduqca işinizdə peşəkar olduğunuz çox bəllidir. Mən sadəcə oturub dinləyirəm. Elə vaxt olur ki, misal üçün, qonaq olur, ona suallar verirəm, yağdırıram suallar, amma elə vaxt olur ki, sadəcə mən siz dinlədiyim qonaqlardan birisi. Sizin nefədə aparcıya ehtiyacım. Eynən, ona görə çox xoş təəssüratınız var, Esmirə xanım. Mən də fəxr edirəm ki, doğrudan hər ikiniz də mən üçün çox dəyərlisiniz. Hətta belə deyim də, sizə özümə efir qadağaları yavaş-yavaş qoyduğum halda siz tərəfdən sual şərəsi var ki, nə vaxta kimi ələ. Çünki ikiniz də çox dəyərlisiniz, aparıcılarından asıldır və səs tembri burada böyük rol oynayır, nitq burada böyük rol oynayır. Hər ikinizdə də bu uğurlu şəkildə, belə deyim də, alındığı üçün mən də sizə təşəkkür edirəm dəvətiniz üçün. Bizim üçün böyük şərəf sizə əməkdaşlıq eləmək. İnşallah növbəti həftələrdə görüşmək üzrə. Özünüzə yaxşı baxın. Allah amanında. Allah xalqımızı qorusun. Yoluma bax, əzəldən haqqı, haqqı.
Söz bilin, gülmək günahdır. Gələcək cəzanı çəkməyin vaxtı. Hesabı axırda kəsən millətə. Düzmə qabağıma çopurdaşları. Səsləsən dikələr ey dağ qardaşlarım. İstəsən tarixi bir də başlaram. Mən durğu bezen millete. Çekil torpağından ey yağı düşmen. Mən şeytanın ümidini üzen millete. Dünyanın üstüme kaldırdın yeter. Dünyanın dözen milletem. Çekil torpağından ey yağı düşmen. Ben şeytanın ümidini düzen milletem. Dünyanın üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Bu dünyanın derdine dözen milletem. Tarih bize pay ayırıp, odlar yurdu güzel vatan. Damarımda kanım coşur Azerbaycan kelmesinden. Dahilerin ölmez eşki milyonların dudağında. Biz gedirik geleceğe istiklalın sonunda. Ya düşman tarih boyu tor kuruptu milletime. El atıptı göz dikipti göyden gelen kudretime. Minillerden yanan ocak her rüzgara sönerdi. Azadlığa gönül veren sevdadan dönen değil. Azadlığa gönül veren bu sevdadan dönen değil. Azadlığa gönül veren bu sevdadan dönen değil. Babaların yiğit ruhu dirildi. Ömür bize vatan üçün verildi. Kisas değil yattaşı şanımız. Kurban geçsen halal olsun kanımız. O kansızdan öcümüzü almasak vatan bizi oğul değil öymesin. Dur kardeşim silahımız geyletti. Cennet yurda iblis eli değmesin. Çekil torpağından ey yağı düşmen. Mən şeytanın ümidini üzen milletem. Dünyanın üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Çekil torpağından ey yağı düşmen. Mən şeytanın ümidini üzen milletem. Dünyanın üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Bu dünyanın derdine dözen milletem. Düşmenin bağrının yaralı.